Hər vaxtınız xeyir. Test topsunun izahına qaldığımız yerdən davam edirik. Testlərin izahına başlamazdan əvvəl qeyd edim ki, kimlər ki bizim komandamız, yəni 2vulcan.az komandasına qoşulub bizimlə birlikdə özünü təkmilləşdirmək, buraxılış və blok imtahanına hazırlaşmaq istəyir və ya miq və sertifikat alışın ibtidayi sinif müəllimlərimiz də hərsinin bu ekranda gördüyünüz əlaqə nömrəsinə 077 325 7077 nömrəsinə WhatsApp-da yazaraq bəzən gəlib əlaqə saxlayaraq ətraflı şəkildə məlumat alıb dəstlərimizə qoşula bilərlər. Çox vaxt aparmısam, əlaqə nömrəsini bir görürsüz, dəstlərimiz haqqında məlumatı. Bu nömrəyə yazıb ala bilərsən. Mənim üçün vaxt olsa aparmayım. Onsuz da mövzumuz maraqlı bir mövzudur. Qayıdıram mövzumuza. Mövzumuzun adı idi müxtəlif üsulların köməyi ilə vurğuların ayrılması. Bundan qabaqki video dəstdə biz bu mövzunun ətraflı şəkildə izahını vermişik. Dənd məhəbbət testinin üzərində ətraflı şəkildə 2-3 üsulla işləyərək özümüzü təkmilləşdirmişik. Kimlər ki bunu eləməyib, mütləq şəkildə əvvəlki video dərsi izləsin və o test tapşırıqları üzərində özü işləməyə çalışsın. Baş sındırdısa, sonra videoya icazə baxsın, özünü biraz təkmilləşdirsin, sonra gəlsin bu videoya. Çünki bu videodakı suallar keçən videodakı suallara baxanda bir qədər daha, daha çətindir. Çətindir deyib qorxmusunuz? Biraz daha çətindir, təbii ki əvvəlkilə <coughs> müqayisədə. <edəm. coughs> Üzr istəyirəm. <coughs> hə isə ox test edim tam keçmir yüngülvari şeylər qalıb belə boğaz qaşındı. Onu gör üzrəsin. <coughs> Deməli başlayırıq 35-ci testimizdən. Belə bir ifadə verib bizə dedik ki, bu çoxhədlini vuruqlara ayırın. Nə edirik? 64a^4 + 81 verilmiş bizə. Baxan kimi görürəm ki, bu 64a^4 nəyisə kvadratdır. Çünki 64 8-in kvadratıdır. a^4 də a^2-nin. Deməli ümumilikdə bu 8a kvadratının kvadratı deməkdir. Çünki 8a kvadratı, kvadratı yüksəlsəm 64a üsə 4-ü verər. 81 də 9-un kvadratıdır, bunu su kimi bilirsiniz. Düz aha. Nəyisə kvadrat üstəgə nəyisə kvadrat. Bizim belə bir düsturumuz yoxdur. Bizim belə bir düsturumuz var ki, hər hansı iki həddi toplayıb kvadrata yüksəldirlər. Amma bizim belə bir a kvadratı b kvadrat nəyisə bərabərdir düsturumuz yoxdur. Yəni çıxartmaq olar belə bir düstur, amma nə baş verir o zaman? o zaman vuruqlara ayrılmır. Məsələn bunu belə yaza bilərik də a+b-nin kvadratı - 2ab kimi yazmaq olar. Baxın, elə bu düstura əsasən yazsıyıq. a+b-nin kvadratı - 2ab düsturuna əsasən yazsıyıq. Amma burada vuruqlara ayrılmayacağıq. Ardında vuruqlara ayrılacaq. Ona görə də həmişə mən demişəm ki, bir misala baxanda aldığınız nəsə gəlirsə, oradan başlayın, artı özü gələcək. Başlayaq. İndi nə düşünürəm mən burada? Deyirəm ki, bu a+b-nin kvadratı şəklində düşsün istəyirəmsə, a+b-nin kvadratında nə olurdu? Birinci ədədin kvadratı, ikinci ədədin kvadratı, bir də onların hasilinin 2 misli olurdu. Deyirəm mən bura onların hasilinin 2 mislini də əlavə eləsən, bax o düstura oxşuya. Bunların hasili nə səridir? 8 a kvadrat 9-a vuranda olur 72 a kvadratı 2 misli də olur 144 a kvadratı. kvadratı. Düzdür? Amma siz deyirsiz ki, ayraz misalda belə bir şey yoxdur. Bax, bu misal bu xüsusi bir yerdədir. Sən bunu özünə əlavə elə. Deyirəm yaxşı, onda bunu çıxıram tezdən cıx 144 a kvadrat. Hələ onun verdiyi misal oldu oldu. Çünki bunlar bir-birinə islah getsə, hələ bu təzdən bu x-in kvadratları cəmidir, burada olduğu kimi. Düşsən bu olar. Çünki misalın misala xəlal götürmədin, şərtinə xəlal götürmədin. Digər halda. Desən ki, bunu yazandan sonra baş verirəm. Bunu yazandan sonra bu üçü bir yerdə bassan istədiyin düsturu verir. Yəni 2 dənə həddin kvadratları cəmi 8a ilə 9-un 8a ilə 9-un cəminin, yoxsa 8a kvadratının 9-un cəminin kvadratı düsturunu verə. Çünki bunu açsan necə olar? 1-ci həddin kvadratı + 2-ci həddin kvadratı + 2 * bunları hasilin ikimizdə bax o da burda. Doğrudan da bu buna bərabərdir. Bunu bucbur yazdım. -144a kvadratını da yana yazıram. Bunu da bucbur yazandan sonra qoy bu 144 a kvadratını lap də belə yazım ki rahat görəsüz. 144a kvadratı 12a-nın kvadratı deməkdir. Çünki 12-nin kvadratı 144-dür və a-nın kvadratı a kvadratının Bunu bu formada yazandan sonra görürsüz ki, 2 dənə həddin kvadratları fərqi verilib bizə. Bunun da cavabı nəyə bərabər olurd? Yəni a kvadratı - b kvadratı düsturunu biliriksən, nəyə bərabər olurd? a - b vurulsun a + b. Həmin ədədlərin fərqi üstə gəl e, vurulsun həmin ədədlərin cəmi. Və bir dəfə bu 8a kvadratı üstə gəl 9-dan çıxıram 12a-nı, bir dəfə də bunları toplayacağam. Vurulsun 8a kvadratı üstə gəl 9 + 12a İndi burada a-ları birinci yazırlar həmişə variantlarda. A-ları qabağa keçirəm. Son variantda rahat tapaq. 8a kvadratı + 12a-nı birinci yazıram, üstəgəl 9-u sonra. Fərqi yoxdur. Yerlərini dəyişirəm sadəcə. Burada 8a kvadratı + 12a-nı yazıram, sonra üstəgəl 9 yazıram. Sadəcə yerlərini dəyişirəm. Buna uyğun variantlarda axtarırıq. Bax 8a kvadratı + 12a + 9 var. Burada görürsüz. 8a^2 - 12a + 9 digər vuruğumuz o da burdadır. Yerləri fərqlidə heç bir problemi yoxdur. Vuruqların yerini dəyişəndə onsuz da hasil, yəni cavab dəyişmir. Ona görə də 35-ci testimizin cavabı D bəndidir. Bununla işimiz bitdi. Lütfənizlə keçək 36-cı testimizə. Bu testdə belə bir çoxhədli və birdik çoxhədlinin vuruqlara ayrılışında dərəcəsi böyük olan çoxhədlini tapırıq. Vuruqlara ayırırıq, sonra dərəcəsi çox böyük olan çoxhədlini seçib bayraqlarda artıraq. Bu qədər rahat. Amma ki əsas hissəsi bunun vuruqlara ayrılmadığı, o da kimə üçün nə qədər rahatdı, orasını bilmirik. Amma düzgün bir yerdə beynimiz inkişaf edəcək. Mən izahı deyirəm, ağlınıza gəlir. Birinci olaraq özünüz oturun, fikirləşin mütləq şəkildə. Beyniniz yol, bəlkə sonunda ağlınıza gəldi. Əgər bir ağlınıza gəlməsə belə fikirləşin. İlləşin tapmağa çalışın, beyninizə sözlə biraz inkişaf verəsin. Onda <laughs> deyək ki, idman edəndə birisi turnika elməyə başlayır. Birinci-birinci turniki az az edir. Sonra baxırsan ki, 3-4 aydan sonra çox edir. O da birinci-birinci başlayan turnikdən sallanır, güc verir amma qalxa bilmir. Güc verir, qalxa bilmir amma güc verir də. Hər gün sıxır sallanır, biraz qolu yarımçıq qalxır, güc verir. O birisi biraz yarımçıqdan çox qalxır amma hər gün güc verir. Güc verdikcə əzələ inkişaf edir. Baxırsan ki, ansız o birisi 3-4 günə bir, sonra bir dənə elətdin. Sonra 2 dənə elətdin, sonra 3 dənə, sonra artıq. Yəni sən o gücü verməlisən. O təlimatı yəni, çəkib bilməsən belə, o gücü verməlisən. Gücü də həmişə elə, yəni sən o misalı həll edə bilməsənsə belə, o gücü sərf etməlisən, düşünməlisən əzən azından. Tapmağa çalışmalısan, beyni yormaqısan, tapa bilməsənsə öz belə. Ona görə də bu, bu dillərimi yaddan çıxardım. Bu vacibdir, riyazət öyrənməksiz bu vacibdir. Qalan şeylər boş şeydir, kim ki deyir praktik yollar var, nevindən. onlar hamısı boş şeydir. Onlar da yaxşı şeydir ya, amma birinci adamın gücü olmalıdır ki, o praktik yolları istifadə etsin. Elə bil ki, mənim birinci bir əzələm olmalıdır ki, sonra gəlib məndən səfən dövlətünə ki falan kəsən davadan ki, dava yaxşıdır, tutaq ki, yaxşı, gülləşirsən, gülləşə çıxanda, tatamiya çıxanda, falan prosoku atarsan, pasistika vurarsan, falan şey eləyirsən. <laughs> mənim qolumda, ayağımda güc yoxdursa Asan e, nə qədər praktik yol, asan fəndlər öyrədə bilmədin. Mənim, mənim gücüm yoxdur. Demək o adamı tutanda belə bir dən itədir, məni yıxılıram. Yəni birinci gücünüz formalaşdırmalısınız. Ondan sonra praktik yollar öyrənməyin həxəri var. Amma birinci güc. Əli adam ki bir baş pra praktiki yollar yüklüyürsə, güclüsüz ki əla. Amma giriş imtahanında və ya sınaqda harda otursunuz? Qalpsız suallara baxıb-baxıb. Bax bu hissələr çox vacib hissələrdir, bu dediklərim. Çünki riyazəti öyrənməyin ən təkcə yolu budur. Məndə rəvizuya baxın, min də izaha baxın, özünüz özünüzü yormursunuzsa, xeyri yoxdur. Ələbilmi məncə deyirəm ki, e, idmançı olun, idmanla müqatisələminə də. Siz oturursuz, hər gün YouTube-da idman videoları susursunuz ki, birisi turnikdən qalxır, tükür tulanır, 100 kilo, nə bilim sinəyə ştaf qalxırsır. Axır hər nədə eləyir, jim eləyir, nəsə eləyir də. Siz hələ hər gün baxırsınız. Baxın, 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 nə olarsa işte, xeyri var, yoxdur. Haq özvü yormaq susuzdа nəfəssiz kəsilmə kimi, nə demə məşqlə bəs. Təbii ki riyaziyyatda nəfəs kəsilmir, sadəcə belə beyin. Beyniniz o hərdən deyirsə error verə, ha, qoy versin, ondan qorxmayın. Qoy error versin, error verəndə kimi fikirləşin, sonra gədin dincəlin. Taparsınız cavabı, tap, taparsınız lapəla. Tapmarsınız cavabı sağ olsun. Heç kimsə heç nə deyə bilməz, amma siz özünüz özünüz üçün onun fikirləşin. 100% beyninizi yorun. Yenidən tapmamaq problem deyil, səhv eləmək problem deyil, heç vaxt Mən də açıq xoşum gəlir ki, məsələn, mənim işləyən şagid sərf eləsın. Yəni necə sərf eləməsə daha yaxşıdır, amma heç nə eləməməkdən sərf eləmək daha yaxşıdır. Yəni həyatda da mən həmişə oyun edirəm. Bir var, heç nə eləmirsən, bir də var, nəsə iş görsən, ziyan edirsən, nəsə iş görsən, işün alınır. Yəni hərəkətdəsən də bu artıq uğurdur. Boş oturmaq uğur deyil. Çünki o sərf eləyənin bir ehtimalı var ki, nə baxsa sərf eliyə eliyə. Tutaq ki, o qədər zəif adamdır ki, O qədər zəifdir ki, 3 ildən sonra o başlığı uğur qazanmağa. Sərazdır yoxsa 3 il, 3 il sərfələr eləyəcək, ziyanlar eləyəcək, ailəsinə ziyan vuracaq bəlkədə. Bu lazıq iş qurmağa səhsə filan peşmikan. Amma 2-3 ildən sonra bir damcı normal adamdsa, nə qədər zəif olsa olsun, 2-3 ildən sonra onun artma şansı artıq var. Amma yerində oturub heç bir işə girişməyib, hər işə mız qoyub, hər işdən qorxan adam bir anlıq ailə üçün yaxşı gələcək, yəni ki, heç kimə ziyan vurmur. Məsələn, deyirəm, evə gəzdiləm, oturub elə, evdə. evdə oturmaq lazım deyil. Təbii ki, e, leqal işlər və keyfiyyətli işlər də ayrıca qaçmaq lazımdır. O keyfiyyətli işlər də nə qədər bazarırsan, bacarmırsan, işin alınır, alınmır, burada həbsdən düşmək olmaz. Yenidən 36-cı, yəni ikinci sualdıq, mən başlamaqla danışıb. Çünki bu çox vacib şeydir. Mən çox istərdim ki, gənclərimizin beyninə bu yeri sun Çünki oturmaqla heç nə olmur. Riyaziyyat tələb sizə bunu öyrətmək istəyir. Riyaziyyat konkret sizə bunu öyrətmək istəyir. Hərdən deyirlər ki, "A bu nə bilmək kosinus kvadratı, alfa sinus kvadratı, alfa mənə gələcəkdə lazım olacaq." Yox. Bəzən lazım olacaq o sahə işinə. Bəzən 90% lazım olmayacaq. Düzdürsə? Bu məqsəd burda kosinus kvadratı alfa sinus kvadratı alfa deyil axı. Məqsəd burda sənin beyninin sətinə düşmək idi. Məqsəd burda səni düşünməyə məcbur etmək idi. Burda məqsəd sənin artıq problemlərlə, üzləşdiyin problemləri düşünməyə, çıxış yolu axtarmaq, analitik beyni inkişaf etdirməkdir. Burada məqsəd sənin e, o gələcəkdə onu tətbiq eləmək deyil. Həmçinin gən idmanına müqayisə edim. İdmana gələndə bəyəm çıxıb kimsə döymək üçün idmandə gözük ki, onun üçün gələnlər var, onda da sərf eləyirlər. İdmana öskəyirsən sağlamlığın üçün və yeri gələndə özün müdafiə üçün və professional məşğul olumsansə uğurlar üçün. Düzdürmü? Ona görə də riyaziyatı heç vaxt am xoşuma gəlir məncə ki gələcəkdə lazım olacaq. <laughs> bəlkə də olacaq, bəlkə də olmayacaq, amma məqsəd onsuz o deyil. Sənə lazım olub-olmaması deyil, məqsəd sənin beynini işə salmaqdır. Sual qaldı qardaş, çox danışdıq. 2 saniyə nəfəs alaq, başlayaq sualımıza. Hə, bir az üzəyə də baxım. 3 saat danışıram, hər çəkiliş gedir. Deməli, baxın, bunu çox ədilin vurğular ayırmaq istəyirik. Belə baxıram birinci x³-nə x²-dən kvadratı, x²-ni çıxartsam bura bu x²+2 olub, bu da x-4. Yəni heç nə çıxmır da. Yəni o dediyim kimi düşünəndə heç nə çıxmır. Beynimi biraz yuvarıram. Fikirləşəm ayolla mən nə edə bilərəm? Burda x³-ü çıx 4 yox, bu kubda ax, burda nəsə kub olusdu, gəl nəsə çıxardı da məndən. x³-ü çıx məsəl üçün 2-nin kubu, 1-in kubu, kubu, kubu düzdür. Oradan bir şey çıxardardım, sonra bu bilsləri də nəsə bir formaya salardım deyə. Düşünürəm ki, birdən deyim ax, elə bilərəm də özüm. Necə? Baxın. x³ əlbəttə necə var köçürəm üstə 2x kvadratı üstə gəl x çıxılsın hələ ki bax bu 4-ü mən -1 -3 kimi yaza bilərəm. Bunlarla biraz parçalayacağam. Post ilk addımı göstərirəm. Yaza bilərəm. Çux 1, çux 3 elə -4-ü verir də. Eyni şeyi köçürmüşəm də bura. Yaza bilərsən razıam əllər. Onda bu x³ - 1-i, bax bu x³ - 1-i bir yerdə bu x-ini, bir... bunu götürüm də bunun yanına olar. Dəsən olarla nə olur? x³ - 1 - 1 götürdüm bunun yanına. Bir də bu x-ini bir yerdə cütləşdirib düstura cürtlə uyğun aşsiyan. Çünki x 1/3-ün kubu deməkdir də bonusda. 1-in kubu. De, kubu. Lap yazın belə. Hələ 1-i verir də. Əla. Sonra deyim burada 2x kvadratı var ha üstə gəl. Bu 2x kvadratında üstə gəl x kvadratı + x kvadratı kimi yaza bilərəm. Hələ 2x kvadratını verir də. De. Desən yaza bilərsən. Üstə gəl x - 3-ü də köçürtdüm qala. Beyniniz qarışmısan. Eyni şeyi köçürmüşəm. x kubu x kubu. 2x kvadratını belə yazmışam. X-i də köçürtmüşəm bax. X X burada menfi -1 menfi -3 bax -3ü burada da -1-i də buradadır. buradadır. Yəni heç bir dəyişiklik eləməmişəm. Sadə yerləri dəyişirəm ki, rahat görəsəm. Bunu bucbur yazandan sonra deyirəm ki, əla. E, bax bu x³ - 1³ dəyirdi. Bu x² ilə də bu çıx 3-ü bax silirəm burada. -1 - 2 kimi yaza bilərəm. Elə çıx 3-ü verir də. Desən yaza bilərsən. Deyirəm onda bax üstə gəl x²-nin birisini köçürtdüm. Bu çıx 1-i onun yanına götürüm rahat görüm deyə. Üstə gəl üstü bir götürdüm bax bunu yana üstə gəl bir x kvadratının birisi budur bu birisi x kvadratını götürdüm x-i köçürtdüm bir də -2 qalıb da -2-ni köçürtdüm. Belə yaza bilərəmmi? Deyirlər yaza bilərsən. İndi bax 1 1 cüt-cüt bu x-ini bu 3-ün isə 1. Quruluqları ayıra bilərəmmi? Ayıra bilərəm. Burda x³ - 1-in kubu necə açılır? x - 1 vurulsun bunların cəminin natamam kvadratı. Yəni x² + bunların hasili x-nə biri-birinə görəndə x olur, 2 misli olmur da, natalan kvadrat. Üstəgəl ikinci həddi, yəni 1-in kvadratı. Bax bunu vuruqlara ayırdım. Üstəgəl x²-1-i də vuruqlara ayırsam olacaq x-1 * x+1. Bunu da vuruqlara ayırdım. Üstəgəl üstəgəl Bax indi bunu vuruqlara ayırıram. Hələ bunu e, bir boş kvadrat tənliyin kimi bərabərləşirib həlləsə, indi mən şiva fikirləşməyə çalışım ee 2-ni 1-ə vuranda 2 eləyir. Bu -2, bu 1. Mən də Vieta teoremlə keçdim. Vieta teoremini gəldik keçsəyisiz. Bəlkə də bilərlər, hələ Vieta teoremlə həll eləyə bilər. Amma mən birbaşa elədim. Kim istəyir, bir üstdə bu həlli keçən də siz danışmışdınız. Kvadratik çoxhədli olanda kvadratik ifadə onun nədir? x to the x-i 0-a bərabər eləyirsüz və əmsalı da onsuz bunun 1-dir a-sı. Necə açılır? x - x1 * x - x2. Yəni köklərdən kök x-dan çıxan kökləri bir-birinə vururam. Yəni bu necə açılacaq? x - -2, x - -2 hələ x + 2 deməydi. - -2 x - -0 e, müsbətə çevrildilər də. Vuruğun x-ın digər kök, <laughs> yəni ki 1. Yəni bunu da vuruqlara ayırdım. Bunlar vuruqlara ayrılandan sonra bax 3-ünla vurma əməli var. Bir dənə bu x-i, ikisi, bu x-i 1 vurublar, ikinci, bu da 3-üncü. Bu x-i 1 vurublar. Gözündə də ortaq vuruq nə var? x - 1, x - 1 və x - 2dir. Amma onda bu 3-ün üç üstündə ortaq vuruğu x - 1-i mötərizə xaricinə çıxardım. Onda mötərizədən içində nə qalır? Mötərizden için de artık x çıxı biri görmeden diğerlerini köçürsük. Yani x kvadratı üstüne gel, x üstüne gel 1. Babını köçürdüm. Üstüne gel, x üstüne gel 1'i köçürdüm. Üstüne gel, x üstüne gel 2'ini köçürdüm. X üstüne gel 2'ini. Bərabərdir. Biraz aşağı seçim bunu. Buradan da alınır. X çıx 1 vurulsun. Bu mötərizden sadeleştirir. X kvadratı bir dənədir. Hələ x kvadratını yazdım. X'lar toplayıram. 3 dənə x var. Olur. Üste gel. 3x. 3x. 1 1 2 bu da 2. Bunları toplayanda 1 1 2 üstündə 2 gəldi 4. Deməli x - 1 vurulsun x² + 3x + 4 formasına düşürük. İndi bax gəlirik bura. Sual nə demişdir? Dedi ki, aşağıda eee dərəcəsi böyük olan çoxhəddini tapın, dərəcəsi böyük olan. İndi bu vurğuların arasında dərəcəsi böyük hansıdır? Bu çoxhəddin dərəcəsi 1-dir, çünki x-in üstündə 1 var. Bu çoxhəddin dərəcəsi 2-dir, çünki x-in üstündə 2 var ən böyük yəni bunun bir həddi arasında ən böyük dərəcəsi olan budur. Ümumilikdə çoxhadlı dərəcəsi 2-dir. Deməli, bax bizdən elə bunu soruşulmuş. Çünki çünki dilimizdə dolaşıdı. Dərəcəsi çox olan, çoxhadlı bu x² + 3x + 4. -də. O da hardadır? A bəndində. 36-cı testin cavabı oldu A bəndi. Yəni deyirəm ki, başa düşdünüz. Yəni deyirəm. Əslində keçən video dərslə baxmısınızsa Ham mövzunu başa düşmüsünüzsə, burada çətin bir şey yox idi başa düşmək üçün. Hə, öz ağlınıza gəlməmişdi, o problem deyil. O problem deyil, ola bilər. Yəni heç birimiz oturub işləyəndə, birinci dəfə belə suallar işləyəndə çox az miqdarda şagird ola bilər ki, çox həddən artıq az miqdarda. Belə misalla qarşılaşmayıb indək ki, müəllim birinci dəfə sadəcə qaydalar öyrəndə soydu ki, bax belə bir misal da var, bunu həll eləyin. Ki, ağız oturub tap-taplaraq hamsı həll ola bilməz. Yəni doğrudan da yəni ürəyiniz sıxmayın. Çox az şayiəyin alınmasına gələ bilər. Amma söhbət odur ki, başa salandan sonra başa düşsün. Başa düşəndən sonra da yenə bu tipli sual çıxanda o da tətbiq eləməyə çalışsın. Əlbəttə 1-2 dəfə səhv eləsün, amma tətbiq eləməyə çalışsın. Ondan sonra da hər dəfə qabağında belə misallar çıxanda su kimi həll eləsün. Yəni bunu bacara bilərsiniz. Nəcis 36 idi da həll elədik, hə? Keçirik 37-yə. 36-nın cavabını A bəndi tapdıq da. x² + 3x + 4. Keçdik 37-yə, bax bu testə. Deyici bu üç ədlinin bir vuruğu belədir. 2x + 1-dir, yəni m-idir tapıb. Problem yoxdur. Əgər bunun vuruqlarından biri 2x + 1-dirsə, qələb keçirəm. 2x² + 6x + m çox hədlisidir. Deməli vuruqla ayıranda quruqlarından bir 2x+1, digərində mötəzə nədirsə də bunu bilmirəm. Düzdür? Vur nəsədir. Düzdür? Əgər bunun vurulanında bir 2x+1-dirsə, bu 2x+1 na bax 0-a çevrilir. Bax 2x+1 bax 2x+1 = 0, 2x = -1, x də bərabərdir -1-i 2-yə böləndə -0.5 də. Deməli x-in -0.5 qiymətində bax bu 0-a çevrilir. Əgər bu mötərizə sıfıra çevrildisə, deməli bu mötərizə cavabı nə çıxırsa çıxsın, onun cavabı sıfırdır. 0 sıfır vurulsun bu mötərizənin cavabı ümumilikdə bu ifadənin cavabı sıfıra çevrilir. Bu da o deməkdir ki, bu solda yazdığım söhbətlərlə də buna bərabərdir. Görsün bərabər var. Deməli x = 0.5 verəndə ümumilikdə bu söhbətli sıfıra bərabər olur. Çünki sağ tərəfi sıfıra bərabər olursa, çünki sağ tərəfində x = 0.5 verəndə mötərizənin biri sıfır olur, avtomatik o beləsin cavabı nə olursa olsun dəbi vurmanın cavabı 0-dır. Yəni sağ tərəf 0-dırsa, sol tərəfdə 0 verməli idi. X-ın -0.5 qiyməti. Onda x-ın -0.3 qiymətini bura qoyuram. 2 vurulsun x-ın yerinə qoyuram -0.5-in kvadratı, x-ın kvadratı da üstə gəl 6 vurulsun -0.5, yəni ki, 6x üstə gəl m sıfıra bərabər olmalı idi. Vəssalam. E, mənfi 0.5in kvadratı 0.0625 2-nin də 0.0625-ə e vuranda olur sələ 0.5 üstə gəl 6 * -0.5-i vuranda olur menfi -3 üstə gəl m = 0 burdan da m nəyə bərabərdir -3 müsbət 3 kimi soldan sağa keçir yəni bərabərlərin solundan sağın olur müsbət 3 0.5 də de işarəsini dəyişir soldan sağa keçir e, olur -0.5 m = 3 - 0.5 çıxandır cavab olur 2.5 biz də də elə bunu soruşmuşlar ki m-i tapın Əmi də 2.5 tapdıq. Ümid edirəm ki, məntiqini rahat şəkildə başa düşdürəm bunda. Diləy bunda keçək 38-ci testimizə. Bir az pozanı götürüm. Göndər bu bunlar hələ başlanğıcdır. Qabaqda daha da bundan da maraqlı suallar olacaq. Ona görə çox rahat şəkildə beyninizi rahat tutun. Diqqətlə qulaq asın, tətbiq eləməyə çalışın, hər nöqtəsini başa düşməyə çalışın yola vələ-velə gedin çünki qabaqda biraz misallarla çətinləşəndə qalacaq fürs havada. Keçdik 38-ə. E, deməli 350-nin vuruqlarından biri. Gəl də baxaq ki, baxaq ki 2x - 1 olsa mən alım. Bax bunu artıq özünüz həll eləyə bilərsiniz. Mən də həll edirəm amma videonu saxlayıb özünüz həll eləyin, sonra izaha baxın, daha dəqiq əmin olmaq üçün. Deməli yenə də bax bunun vuruqlarından biri. Bax yenə də yazıram 2x kvadratı - 4x + m deməli nəyə bərabərdir? Vuruqlarından biri. Yəni bunu vuruq vuruqlara ayırsam 2x - 1-dir 1 vurğu digərinin nəçədəsə mötərizənin nəsa var bilmirəm heç bu mənə lazım də deyil. Məndə əsas məqsəd budur ki, bax bu 2x - 1 nə vaxt 0-a bərabər olur? x - 1 = 0-a burdandır 2x = 1-ə x = 1/2-ə bərabərdir, bərabərdir. -yə 0.5. Yəni x-in yerinə 0.5 qoysan bu mötərizənin cavabı 0-a çevrilir və burdakı mötərizənin cavabı hər nədirsə 0 qurduğu üçün 0 alındı. 0-a qoyanda cavab 0 olur. Yəni x-in 0.5 qiymətində sağ tərəf 0dsa, onda sol tərəfdə də çünki bunlar bir-birinə bərabərdir axı, sol tərəf də 0-a bərabər olmalıdır. Yəni 2 vurulsun x-in kvadratı, yəni 0.5-in kvadratı çıxılsın 4 vurulsun x, yəni ki 0.5 + m də 0-a bərabər olmalıdır. Burada da 0.5-in kvadratı da 0.25-i verir. 2-nin də 0.25-ə e vuranı da olur 0.5 çıxılsın. 4ü 0.5-ə e vuranı da olur 2 + m = 0-a burdandır m nəyə bərabərdir -2 soldan sağa keçir, müsbət 2 kimi bərabərin solundan sağına e, müsbət 0.5 də soldan sağa keçəndə e, işarəsini dəyişir, olur -0.5. Bunun da m = 2-dən 0.3 xanda olur 1.5. 38-ci testimizin cavabı da oldu 1.5. Bunu da silib keçək 39-cu testimizə. Belə isə bilə olun. Burda yazılar çox olacaq. Ona görə də silməy prosesdə çox çəkəcək təbii ki. Keçdik 39-a. Belə bir çoxədli və birdən vuruluqların ayrılması bu şəkildədir. P P1-i tapın. Yəni ki bax burda 2 dənə görsən çoxədli var, burda da bir dənə çoxədli var. Yəni burda bir dənə mötərizə nəsə ifadə var. Bu üçünü bir-birinə vurula P o deməkdir. Biz bunun nə olduğunu tapacağıq. Bax bunun nə olduğunu tapacağıq. Sonra da Ordadakı məsələn bu x kvadratı üstəgəlmə deyil. Burdakı x-ə yenə 1 qoyacağıq. P1 o deməkdir. Yəni x-ın yerinə 1 qoyacağıq və o ifadənin cavabını alacağıq. X-ə yenə 1 qoynarsa o zik adi bir misal, onun cavabını da alacağıq. İndi burasını başa düşdük. Əsas məsələ nədir? Əsas məsələ odur ki, bir də bundan silinsin. Əsas məsələ odur ki, bax bu ifadəni biz vuruqlara ayıraq. Bu ifadəni də vuruqlara ayırmaq üçün iki cür üslumumuz var da. 1-ci üsul Biraz e, e, parçlama üsulunu eləyəcəyik. Baxın, yazıram. A üstü 6 - 25A³ - 54 köçürtdüm. Köçürdəndən sonra istəyirəm ki, bu 25A³-nü 2 hissəyə ayırım. Yəni ki, cəmin nələrsə cəmi şəklində yazım bu 2 dənə. Bunlar ümumiyyətlə 4 dənə olsunlar. Cüt-cüt bunları qruplaşdırım. Və o zaman da ağlıma gəlir ki, mən bunu bax belə yaza bilərəm. A üstü 6 çıxılsın çıxılsın mən bu 25 a kubunu 27 a kubu üstə gəl. 2 a kubu kimi yaza bilərəm yaza bilirəm çünki mənfi 27 a kubunun üstünə 2 a kubunu gəlsəm mənfi 25 a kubunu verəcək elə bunu verəcək düzdürmü çıx 54-ə köçürdüm bu üzr yazandan sonra işim artıq rahatdır bax bu x üçün elə a kubunu mötərizə xarizini sıxarıram a kubu vurulsun a kubunu evırsam a üstdə 6-nı verər, hələ a kubuna çıxılsın a kubunu evırsam 27 a kubunu verər, hələ 27-dir. Üstdə gəl. Bu ikisi içində 2-ni ortaq vururu kimi mötərizə xaricinə çıxardım. 2-ni a kubuna vuranda 2 a kubunu verir, 2-ni -27-yə vuranda -54-ü verir. Bax buzur yazandan sonra artıq görüm ki bu a kubu - 27 -də. hər ikisində də ortaqdır. Ona görə də a kubu - 27 ortaq vuruq kimi <coughs> mötərizə xaricinə çıxır mütləqənsinə də qalır. Bunlara bəyə çıxartdığım üçün bu a kubu və üstəgəl 2 qalır. a kubu üstəgəl 2 qalır. Amma bunu yazandan sonra baxıram ki, bu a kubu - 27 var ha. Bak, bu 27 hələ 3-ün kubu deməyə dəyil. 3-ün kubu deməyə dəyil. Yəni a kubu - 3-ün kubudur. Amma a kubu - b kubu. Mən bu düsturu bilirəm. Necə açılacaq? a - 3, yəni bunların fərqi vurulsun nat bunların cəminin natının tamam kvadratı. Yəni a kvadratı üstəgəl a-nın -an, üçün hasil, birinci əddin ikinci əddin hasilı, amma ikisinin tapmırdıq natvan kvadratdır. Üstəgəl ikinci əddin kvadratı, yəni 9. Bax bunu açdıq biz, bax bunu. Bax bunu 2 dənə yerə açdıq. Vuruqlara e, ayırdıq. Amma bunu da yanına köçürməliyik a³ + 2-ni. İndi gəlirik bura. Bax burada bizə deyilir ki, a³ + 2, a³ + 2 o bizdə var onsa. Bunları Deyiləm, Bu da vuruqlara ayır baxın. a - 3, deyirəm a - 3 budaq bizdə var vur p. A deməli bu p hələ budur da. Bax budur da bu p. P deməli hələ bu imiş. Yəni a kvadrat + 3a + 9. Desəm p-nin a kvadrat + 3a + 9-a bərabər olduğunu tapdıq. İndi a-ların yerinə yəni, yəni, dəyişənlərin yerinə 1 qoyacağıq. a-nı kvadrat deyil 1 qoyacağıq. 1-in kvadratı + 3 * 1, yəni a-nın yerinə 1 qoydum + 9. 1-in kvadratı 1, 1 üstə 3 gəldikdə 4, üstə 9 gəldikdə cavab olur 13. 39-cu testimizin də cavabı oldu 13. Sile bunu. Hə, bunun ikinci üsulu da var. Əslində bunu da bilirsiniz, amma burada, e, belə deyim, yəni musilim. Desin uzun uzadıb hekəm həllini verməyim. E, Dizəm yadıınıza düşsə nə idi bu? Bax bunu başqa cür necə açsa bilərdik? A üstə 6 - 25 a³ - 54 aça bilərdik, yox da hələ sıfırlıqla ayıra bilərdik. Baxın, gedib bir kənarda a³-na xdirsə. Niyə? Çünki görürəm ki, bu a³-ün kvadratı deməkdir, a üstə 6. A³-nı xdirsə, onda a üstə 6 x-in kvadratı olur da çünki bu a kubunun kvadratı demək idi axır. Yəni a kubu da x-ə demə bu x-in kvadratı deməkdir. x kvadratı çıxılsın 25x çıxılsın 54 kimi baxardıq buna. a kubu x idi məsələn onu görə 25-in yanında x yazdım. Ondan sonra dediyimiz kimi e, də kökünü tapacağıq düz bərabərcə sıfıra. Burdan kökləri deyirəm dostum x1-i tapacağıq düz. Bir də baxım 625. Burada köklər necə olacağıdı? 96 yox 2 27 hə 2 27 mən bir yətlə fikirləşəm ə e, mə-2 -227 də köklərin biri olacağı idi -2-i qohaşağıda yazır. -2. Digəri də olacağı idi +27. Və odaki x-x1 vurusuna x-x2 kimi yazdıqdı. x-x1, yəni ki x- çıx, -2 olur x+2 çıxmayana -3+ə çevrilir. Vurusun x-27 kimi vuruqlara ayrılacağı idi. Sonra keçəcəyidür. Siz a kubuna x demişdiniz. Hətta bütün həlli göstərmə də güya yol göstərirdim. Daha bütün həlli göstərim axırkı göstərəm biz a kubla x demişdik. Yəni x a kubuna bərabərdir. Ax soyu götürüb burda x-in yerinə a kubunu qoyacağıq düz. Yəni a kubu üstə 2 rusunu burda x-in yerinə tezən a kubu qayıtar yerinə qoyuram - 27. Bundan sonrası düzə aydındır. Baqaq həll edək. Biz a kubu - 27-ni də vuruqlara ayırdıq. Oca idi a - 3 vuruqlu a kvadrat + 3a + 9. Düz. Yenidən gəl bu bunları tuşduracağıq düzgöz. A bu budur, bu budur, a deməli p-yə çatışmayan falan ifadədir. O falan ifadənin p-yə bərabər olduğunu tapandan sonra da a-ların yerinə 1 qoyub həll edəcəyik ən yəni, hər iki üsulu da tam şəkildə başa düşmüş oldum. Keçdik 39 idi bu 40-a. 40-a. Soyadlar üçün uyğunluğu müəyyən edin. Başladıq 1-ci dən. a^6 * 3a^3 ^ 2. Yazıram burada. Birinci vurugla ayırasam, çünki görürəm ki, diflan şeyə bölünür, falan şeyə bölünür. Mən burada e, vurug vurmu vurugla ayırıb isən vurugların nə olduğunu bilsən, bu öz vuruglarına tam bölünür də. Birinciyam ki, artıq nəyə bölünür, nəyə yox. Köçürürəm burada a üstə 6 üstəgəl 3a kubu üstəgəl 2. Nəyə deyirəm? Bax, bir kənarda a kubuna x deyib, bunu x kvadratı üstəgəl 3x üstəgəl 2 kimi həll edib, sonra x-in yerinə zə a kublarını qoya e, bilərsiz. Bunu artıq əzbər usul kimi bilirsiniz. Düzdürmü? Mən amma e, məntiqi üsulla getsəm burada, məntiqi usul deyəndə yəni yani biraz daha düşündürücü usuldan. E burada a üstə 6 üstə 3a³ üstə 2-ni mən necə yaza bilərəm? Yazıram ki a üstü 6 üstə a³ düzdür? üstə 2a³. a³ üstə 2a³ bizə 3a³-ü verir axı. üstə 2-ni də köçürdüm. Yəni a üstə yani 6 üstə 3a³ üstə 2 eyni şeydir də sürəndən sonra da burada a kubunu bu xüsünün ortaq vuruğu kimi mötərizə xaricinə çıxardıram. Olur a kubu vuruqlusun a kubu üstə 1, çünki a kubunu a kubuna vuran da a üstə 6 verir, a kubunu 1-ə vuran da a kubunu verir. Üstə gəl bu xüsünün də 2-ni ortaq vuruğu kimi mötərizə xaricinə çıxardımsam o zaman 2 vur a kubu üstə 1 bərabərdir. Ortaq vuruqlara görəsiz hər ikisində ortaq vuruq var a kubu üstə 1 a³ gəl 1 də ortaq vuruğu götürüb ötdüzə xadını çıxarsaq nötbə üçün də artıq bunları görmürəm. a³ + 2-ni görürəm. a³ + 2. Bundan sonra baxın ki, a³ + 1-in kubu kimi görsən bunu, 1-in kubu da 1 verir də. Bu özü də vuruqlara ayrılır. Necə açılırdı? a + 1 vurulsun bunların natamam, bunların fərqinin, bunu toplamadsa, digər tərəf də fərqinin natan tamam kvadrat olur. Yəni ki, a² çıxsın bunların hasilidir. Daha heçmiş yox, sadə hasilidir üstəgəl 2-ci ətdin kvadratıdır. Bax bunu açdım, vurulusunu a+2-də köçürtdüm yəni. Bax vurğularını yazdım. İndi baxcıyam ki, görüm burada bunlardan hansı verir. Dedi ki, a kvadrat + a + 1. Yox, bizdə a kvadrat - a + 1-ə bölünür. a kvadrat + a - 1 yox. Bizdə a kvadrat - a + 1-dir. Bu da deyil. a + 1-ə bölünür. Bəlli vurğularımız içində a + 1 var. Yəni ki, a + 1-ə bölünür. Bax bu c bəndi 1-ə aiddir a - 1-ə bölünüyü yox, bizdə va vuruqlarısı da a - 1 yoxdur. a ^- a - 1 belə bir şey də yoxdur. Və salam. İndi bunu siləyək. Birincini biz rahat təhlil elədik. Artıq bunu siləcəyik. Keçək ikincisini vuruqla ayırdıqdan sonra təhlilə. Birinciyə bir də nə? C bəndi uyğun gəlir. C variantı. Və salam. Keçdik ikinciyə. Baxın, bunu indi vuruqla ayıracağam. Sonra burdan ona uyğun olanları seçəcəm. a ^ 4 çıxılsın a kvadratı çıxılsın 2a çıxılsın 1 Buna baxanda baxın bu a kvadrat 2a 1 tanış gəlməli dəsə çox işləyəndə adam artıq tanış gəlir ola bilər amma mən burada deyəcəm a üs 4 çıxılsın bunu mötərizəyə alıram Bunu mötərizəyə alıramsa mötərizənin qabağa çıxma olduğu üçün əks şəkildə mötərizəyə yazacağam yəni mənfi a kvadrat olacaq müsbət a kvadrat mənfi 2a olacaq müsbət 2a mənfi 1 olacaq müsbət 1 indi tanış gəldi yəqin ki tanış gəldi a üstdə 4 çıxılsın. Bu nədir? Bax bu nədir? a üstdə 1-in kvadratıdır da. a üstdə 1-in kvadratını açanda a-nın kvadratı üstə buna hasilin 2 mislidir, 2a yəni üstdə 1-in kvadratıdır. İkinci ədədin kvadratıdır. Və salam. Bunun da bucür yazandan sonra lap bunu burada da belə göstərim sizə. Bax a üstdə 4-ü a kvadratının kvadratı kimi göstərim sizə. a üstdə 4-ü verir də hələ. Deyirsiz, hə, n-in kvadratı çıxılsın, n-in kvadratı deyrəm, alınsın o bula necə olurdu? Bununla bunun fərqi vurulsun, bunların cəmi. Yəni ki, a² - a + 1, yəni a - 1, çünki bunun qabanı çıxma olduğu üçün mötəzənə açsam, a - a olur, müsbət 1 - 1 olur, vurulsun. Bunları toplayıram a²-nin üstünə a + 1-i gəl gəlirəm. Mötəzənə qabaq üstəg olduqsun, hələ a + 1 işarəsini dəyişmədən yazılır. Bax, vuruqlara ayırdım. Vuruqlara ayrılandan sonra rahat biləsizdir. Əla, burada diskriminant üsulu ilə da, yəni kvadrat tənlik üsulu ilə sürətli şəkildə baxsaq, görəcəksiniz ki, bunu da vuruqlara ayırmaq olur. Niyə? Çünki bunu diskriminantını tapsam, b bunun b-si 1 də axı. b kvadratı, yəni 1-in kvadratı üstə gəl ayırmaq olur. a kvadratı - olur, amma kök nəzərən olur. Bir an, e, də baxım. b-nin kvadratı üstə gəl 4, yəni kök altı da, da olur. Yox, lazım deyil. Ayırmaq olur, amma kök altı nə olur? Dedim bəlkə olur. Amma həmişə baxın, amma sən bunu vuruqlara ayırmaq olmur, çünki burada 1-in kvadratı 1 edir, çıxılsın 4 dörd bu 4 b - 4 azadır bunu bir üstə artırmamıza başlayaq bizə. E, yəni çıxırsın, vur, 1 - 4 * 1 * 1, yəni ki 4 * 1 * 1 4-də. 1-dən 4, 4 çıxanda mənfi alındı, diskriminant mənfi oldu. Deməli bunun kökləri, həqiqi kökləri yoxdur. Yəni burada vurğuları ayırmaq olmaz. Əslində solda vurğuları ayırmaq olur, amma e, solda vurğulara ayırdı kök 6 zəd olur. Ona görə də heç girişmirik. Yəni ki a - kök 6 nəsə belə bir şey olacaq. Bəsən vurğuları ayırdım. İndi bax bunları baxdısam a² + a + 1 bax bizdə var. Deməli, A bəndi 2-ə aiddir. Yəni ikinci söhbətdə buna bölünüsü vurulanlar içində a+a^1 var. 1-i yazmışam hətta. Əla. Son A+a-1 yoxdur. a+a-1 var. a-1-ə bölünür bizdə yoxdur. a+a-1 var. E bəndi. Aha, bu da. a+a-1 bizim vurulanlar arasında var. Deməli, bura a yazmışam da E. E bəndi də aE 2-ə aiddir. A-nə E. Əla. İndi bunu sürət keçək üçüncüyə baxaq. Səbirli olun. bildik. Geçtik. Üçüncüye. Üçüncü. A üstte gel 4. burada bir başa artık. A üstte gel 4'ü hele A kvadratının kvadratı yazıram. Bu A üstü 4'ü verir de çıxılsın. Bunları mötərziyə alıp yazacağım. Mötərziyə alıp çıxma olduğu için mənfi A kvadratının eksi işarını burada müsbət A kvadrat yazıram. Müsbət 2 A'nı menfi 2 A yazıram. Menfi 1'i de müsbət 1 yazıram. Beraberdir. Beraberdir. a kvadratının kvadratı çıxılsın. Bu nədir? a - 1-in kvadratı deməkdir də. a - 1-in kvadratı. Çünki a kvadratı çıxılsın buna hasilin 2 misli, yəni 2a iki üstəgəl ikinci həddin kvadratının 1-in kvadratı 1. Yəni Bunu da artıq rahat şəkildə görə bilərsiniz. İki həddin kvadratları fərqinin açılı vurğulara ayrılırdı. Birinci ilə ikincinin fərqi vurulsun birinci ilə ikincinin cəmi. Yəni bir dəfə a kvadratından çıxıram a çıx - 1-i möhtəzini açanda görsün qabağında çıxmır axı. Əks işarə olur. Müsbət a olur, mənfi a mənfi -1 olur, müsbət 1. vurulsun nə? Bunların cəmi. Yəni a kvadratının üstünə gəlməyəlim a - 1. Yəni necə var yazıram? Çünki qabanın üstəgəyə olanda mötərizə açanda işarə dəyişmir. Bunu bu cür yazandan sonra da yenə də görərəm ki, artıq burdan E, diskriminant tapıram özümcə şifahi 1 - 4 mənfi verir diskriminant. Burada e, kökləri yoxdur. Burada isə 1 + 4 = 5 elə diskriminantdan da kök altında 5 olur. Yəni kök altında 5 diskriminant kök 6 bir cavab çıxır. Onu görə heç bunu da vuruqlara ayırmıram. Baxmalıyam axı ah, bəki bu da vuruqlara ayrılır. E, bunları bucurl yazandan sonra indi baxıraq variantlara. Bax B bəndi yazılıb a kvadrat üstə gəl, a - 1-ə bölünür. Bax bu B bəndi 3-ə aiddir. Düzsüz? D bəndi a - 1 yazılıb. Biz daha a - 1 birə... yoxdur. D bəndi heç birinə aid deyil. Qalır havada. Yani 40. testin cevabı ne olur? C, A, Y, B. 40. testin cevabı olur. C, A, B. E, C, A, E, B. Ardıcılık bu formada. Hızlan işimiz bitti. Geçtik 41. testte. Bak bu da o formadadır. Başlayan birinciden. A üstü 6, üstte gel 10 A kubu, üstte gel 16. Bunu neyse yazabilirim. A üstü 6, üstte gel. Yani bakın 10 A kubunu mən 2a 12a. Hə, elə yaza bilərəm. Yox, yux, bir dəqiqə. 2a³ hə. Üstəgəl 8a³ kimi yazsam. 2a³ üstünə 8a³ gəlsəm 10a³-nü verəcək, düzdür? Üstəgəl 10 altında yazım bura. Bərabərdir. Bunlar üçün a³-nü nöqtə üzrənin xaricinə çıxartsam vurulsun. Bax bu ikisi üçün nötbəzənin içində qalacaq a³ + 2 üstəgəl üstə üstəgəl. İndi bu ikisi vuruq, ki, mövterizləri xaricin xaricin. Mövterizləri içində 8-i ortaq vuruq kimi nötbəzə xaricinə çıxartsam, nötbəzəsinə qalacaq a³ + 2. 8a³ vuranda 8, 8 x 8-i 2-yə vuranda 16. Hər ikisində ortaq vuruq a³ + 2-ni görürəm. a³ + 2-nin də ortaq vuruq kimi nötbəzə xaricinə çıxanda bu 2 də belə. Nötbəzəsinə də bunları görmürəm, qalanı yazıram. a³ görürəm, belə üstəgəl 8 görürəm. Nötbəzəsinə a³ + 8-i yazıram. Ondan sonra da a³-ə gəlkin köçürəm o hes a³+2-i vurulsun. a³+8 a³+2-nin kubu demək deyil. 8-in kubudur. Əla. Artıq bu düsturda deyirsiz a+2 yazırsınız. vurulsun. Burada üstə gəlsə burada bunların fərqinin natuq kvadratını yazırsan. Yəni a²-sı bu onların hasili 2a. Da 2 misli yox çünki natuq kvadrat yazırıq. a-nı vurdum 2-yə 2a. +2-ci ədədin yəni 2-nin kvadratı 4. Bax vuruqları rahat ayırdım. İndi Gəlirəm variantlara baxmağa. Dik a kvadrat - a üstəgəl 2-yə bölünür. Bizdə elə bir şey var, yoxdur. Vi a kvadrat üstəgəl a üstəgəl 2-yə bölünür. Bizim vurğularımızın arasında elə bir şey yoxdur. a kvadrat - 2a + 4-ə bölünür bu C bəndidir. Bax bizdə də elə bir vuruq var. Deməli C bəndi 1-ə aiddir. Keçdik digərin. a - 1-ə bölünür. Bizdə elə bir şey yoxdur. a - 2-yə bölünür. Vurğularımızın arasında elə bir şey yoxdur. Deməli bir dənə C bəndi 1-ə uyğundur. İndi görək bunu keçək ikinci tapdımıza. Onu qruplara ayırırıq. Qələmi götürdük, keçdik ikinciyə. A üstü 4 nə bilim nə, nə nə köçürək də qoy. A üstü 4 çıxılsın A kvadrat. Birbaşa yazıram hələ. Bunu artıq görməlisiz. Belə şeylə yavaş-yavaş içimiz görməlisiz. Bu üçü bir yerdə mütərizə alın görəcəksiz. Möhtəzənə az çıxma olduğu üçün mən bu 3 nümunəti alsam, nə olacaq? Əksini yazıram. Mənfi a kvadratını yazıram, müsbət a kvadratı, mənfi 4a-nı, müsbət 4a. Burdakı mənfi 4-ü də müsbət 4 kimi yazıram. Artıq özünüz gördünüz yəqin ki. Burunda görüsük a üstə 4-ü birinci a kvadratının kvadrat kimi yazıram. Çünki a kvadrat kvadrat a üstə 4 verir. Çıxılsın. Bu nədir? a üstə 2-nin kvadratıdır da bunu görməlisiniz artıq. a üstə 2-nin kvadratıdır. Çünki Birinci həddin kvadratı üstəgəl bunların hasili a kimi belə vurdu 2a və 2 misli olur 4a üstəgəl ikincinin yəni 2-nin kvadratı 4 gözsün ki bunu verir. Burda gözki 2 həddin kvadratları fərqi verilib. Bu da necə vuruqlara ayrılırdı? Birinci ilə ikincinin fərqi vurulsun, birinci ilə ikincinin cəmi. Yəni bir dəfə a kvadratından çıxıram a üstəgəl 2-ni. Burda mötərizə açlanda nə olacaq? Qabaqda çıxma olduğu üçün çıxıram axı. Müsbət a, mənfi a olacaq, müsbət 2, mənfi 2 olacaq. Vurulsun Bir dəfə də bunları toplayacağam. A kvadratı üstəgəl A üstəgəl 2. Və salam. İndi bax bayaqdan hərfi dedim, baxım belə onda. Bax burda diskriminanta baxsan 1 kvadratı çıxılsın 8 də 4 vur bu əmsal 1 də axı 4 vur 1 vur 2 8. 1-dən 8 çıxanda mənfi alınır. Düzdür? Bu diskriminant mənfi olduğu üçün bu vuruqlar ayrılır. Bununla işim yoxdur. Qalıb keçirəm bunu necə var. A kvadratı üstəgəl A üstəgəl 2 çünki diskriminant mənfidir. Burulsun. Buna baxanda Bağ, diskriminantı tapsan bir kənarda yazım diskriminant bərabərdir. Mənfi 1-in kvadratı verir bizə müsbət 1. Üstə gəl 4 * 1 * -2. 8 də. Niyə üstə gəl yazdım? Bizə çıxdı axı. Çünki çıx burada 4-ü 1-ə vuran 4, 4-ü -2-yə vuran da -8. Çıx -8 çıxla -3 çıx, üstə gələcəyə çevirə olub 1 + 8 = 9. Görəmsən mə? Ba 9-dan da diskriminantdan kök çıxır. Dan yani yerə rahatdım. Kök çıxır. Yəni kök 6-nı azad alınmayacaq cavab. Demə burdan bir cavab çıxır. Demə bunu vuruqlara ayıra bilərəm. Ə e, buradan e, kök çıxırsa biz a bunun köklərini bax bunun köklərini a1 və a2 necə tapaırıq? a2-ni. -b, yəni burada 1-də əslində b-imiz -1-dir. Bunun da mənfisini götürsəm mənfi -b dəyər necə idi? -b-nin kök altında diskriminant böl 2a idi da. -b, yəni ki müsbət 1 üstəgə kök altında diskriminant, yəni ki 9-un kök altında 3 çıxır bölünsün nə? 2a, 2 vur yəni bunun əmsalı 1. Aşağıdakı bir dəfə, bu dəfə eyni şey yazım, sadəcə yuxarıda çıxma yazıram. 1 - 3 / 2. 2, 2. 2 + 3 4 / 4 2-yə bərabərdir 2 eləyir. 1 - 3 - 2 2-yə bərabərdir -1 olur. İndi bunu silirəm. Deməli köklərimiz nə oldu? 2 ilə -1. Yadda saxlayın bax 2 ilə -1. Köklərimiz 2 ilə -1 oldu. Deməli necə yazacağıq? 2 ilə -1 (a - 2) * (a - -1). Yəni necədir x e çıxılsın x1 vurulsun x-x2 idi də düsturumuz. Yəni ki, burdakı dəyişən çıxılsın öz kökü çıxılsın yenidə öz kökü bir-birinə vuruldu. Bunun kökəli müsbət ikidir. Yəni a-2. Burada da a- nə sayı tapmışdı? Ondan çıxdı. -1 tapmışdı də desən. a- çıx, -1 o da olur a+1. Düzdür mə? Və vidio vidio teoremasından da çox rahat şəkildə bax e çox rahat şəkildə baxa bilərsiz. Və salam. Bax vuruqlara ayırdım. İndi keçirəm variantlara baxmağa. İkincinici nə həll edirik də? a kvadrat - a, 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 a üstə 2 bizim vurğularımız arasında elə bir şey yoxdur. a kvadrat - a üstə 2 va vurğularımızın arasında elə bir vuruq var. Deməli b bəndi 2-yə aiddir. D ilə işimiz yoxdur. D 1-ə aiddir onsuz da. a - 1 bizim vurğularımızda a - 1 yoxdur. a - 2 va e bəndində. Bizdə də a - 2 var. Deməli e bəndi də həmçinin 2-yə aiddir. Bunları siləyək keçək üçüncü testimizə. Belə bir dəfə is. Üçüncü test yox, üçüncü çoxhədliyimizə birinci söhbətli. Burda da belə bir şey verilib. Burada eyni formada a^4 çıxılsın. Bunu mötərizə alsam 3nü bir yerdə olacaq xə. Mənfi a tola olur, müsbət a^2 müsbət 4a olur, mənfi -4a, mənfi -4 olur, müsbət 4. bərabərdir, bərabərdir a^4 yazsam a kvadratının kvadratı kimi çıxılsın. Buna da baxan kimi görürsüz ki, bu nədir? A - 2-nin kvadratıdır. Çünki a-nın kvadratı çıxıb buna hasilin iki misli a vur 2, 2a kimi stol oldu 4a üstə gəl ikinci ədədin, yəni 2-nin kvadratı 4. Görürsüz? Ödür. Burdan da artıq bilirsiniz. Neyinsə kvadratı çıxıb neyin kvadratının nə, nə olurdu? Bu iki dənə həddin bir dəfə fərqi, bir dəfə cəmi. Bir dəfə bunlara bir-birindən çıxıram, yəni a kvadratından çıxıram a-2-ni, çıxı amma bu mötərizə yazılır və mötərizə açanda müsbət a mənfiəyə çevriləcək, solunda gətir mənfi var, mənfi 2 də müsbət 2-yə. Vurulsun. Bir dəfə də a kvadratına a-2-ni toplayıram. Hələ a kvadratı + a-2. Toplayanda rahatdır, işarə zət dəyişmir. Bu üzür yazanda da yenə də baxın diskriminant kimi, bax burada e, diskriminant tapsam, o da 1 - 8 mənfi alınacaq, yəni burdan kök çıxmır və ona görə də vuruqlara ayıra bilməyəcəyik. Burdan kök çıxıramam. Bak bir kənarda yenə də yazıram. Bax bunun diskriminantını tapsam, diskriminant bərabər olacaq 1 üstə gəl 8-ə. Çünki B-si bunun 1-dir. 1-in kvadratı üstə gəl 4 1-in e, kvadratı B kvadratı çıxılsın 4 AC də çıxılsın. E, yəni 1 çıxılsın 4 vur 1 vur mənfi 2. Yəni ki mənfi 8. 1-dən də 8 çıxanda 2 dənə çıxma toplamaya çevrilir. Olur 1 üstə gəl 8. Yəni bunun diskriminantı 9-dur və 9-dan da kök çıxır. Ona görə bunun köklərini də tapa bilərəm. Bax bu çoxhədlinin kökləri a1 = olacaq, a2 bərabərdir. Da şifahi tapıram da bunları. E, bunun e, şey e, əmsalı mənfi -1-dir. Mənfi -1 üstə 3 böl 2, mənfi -1 üstünə 3 e, gəlir, 2-yə böləndə zəət 1 eləyir. -1 - 3 / 2, mənfi -4 eləyir, -4-ü 2-yə böləndə -2. 2. Bax köklərini tapdım. Düzdür? Buğun köklərinin biri 1-dir, biri -2-dir. Və salam. Bunu necə cavab köçürüm hələ ki? Bununla işim yoxdur axı mənim və bunu köçürdüm. Vuruqsun. İndi bunu da vuruqlara necə ayıracağam? a - köklərdən biri, yəni ki 1 vuruqsun a - digər kök, yəni ki -2 a - -2 də çıxmayın da mənfi üstəgələ çevrilir olur a^2. Və vuruqlara ayırdım. Və burada vurma var ha. a + a^2 * a - 1 * a^2. İndi baxıram. a bəndə yaz bu a + a^2. Və bizdə də o var. Deməli doğrunda vurulmasında vuruqlarımızın asılı olduğu üçün bizim çoxhəddli bu çoxhəddliyə bölünür. A bəndə 3-ə aiddir. Onsuz B-yə, C-yə, E-yə baxmıram, çünki bunları seçmişik. D qaldı. D-də yazılıb A-çıx 1-ə bölünür. A-çıx 1 bizim vurğularımız arasında var. Deməli D də bura aiddir. Vay indi səliqəyə dərirəm. C, B, E, A, D. 40-cı testin cavabı olur C, B, E, A, D. 41-lə də işimiz bitdi, keçdik 42-ci testimizə. 2-ci testə görə nə deyir? Dil kökləri həqiqi olan çoxhədlər üçün uyğunluğu müəyyən edin. Baxaq. Deməli, əgər bunun kökləri həqiqi olan çoxhədlidirsə, onda bunun diskriminantı birincisi 0-dan böyük olmalıdır. 0-a böyük və ya bərabər olmalıdır. Düzdür? Çünki 0-dan kiçik olanda nə baş verirdi? Bunun həqiqi kökləri olmurdu. Biz bunu öyrənmişik. Ona görə də diskriminant tapmağı da artıq bilirsiniz. Diskriminant tapmaq nə idi? B-nin kvadratı, yəni ki, ikincinin qabağındakı əmsalın kvadratı, birinci ilə həll edirəm. Yəni ki, m kvadratı çıxılsın 4 vur bunun əmsalı vurulsun c. 4ac-də. 4*1*4*4=16. Və yəni, bizim diskriminantımız birincidə m kvadratı - 16, bu da 0-dan böyük bərabər olmalıdır. Bu zaman nə baş verir? m kvadratı böyük bərabər olmalıdır. Mənfi -16 digər tərəfə müsbət 16 kimi keçir. m kvadrat 16-dan böyük bərabərdirsə, onda m böyük bərabər olmalıdır 4-dən, m kiçik bərabər olmalıdır -4-dən. Bunları artıq bərabərsizlik mövzusunda kesim süyəyək yəni ki, və ya keçici süyə bilmirəm. Onu kəsəndən sonra gələrsiniz bura. Yəni onların izahını biz verəcəyik. Biz hələ bərabərsizlik mövzusuna çatmamışıq onda izahını verəndən sonra qayıdıb bunu işləməlisiniz. Artıq çünki e, bir bölmədə izahlar verəndə, e, daha da çox tapşırıqlar verəndə sonunda həmişə qarışıq. Yəni başqa bölmələrdə bilmə işarətində o sualları həll etmək olur. Əgər buralara çatdıqdan sonra bərabərsizliyi bilmirsinizsə, bunu boş buraxın, bərabərliyi öyrəndən sonra qayıdarsınız bura. Hə, deməli m 4-dən böyük olmalıdır ya da ki -4-dən kiçik olmalıdır. Yəni ki Bu şərtimiz ödənsün deyə, yəni kökləri həqiqi ədəd olsun istəyiriksə, bu m bax bu m 4-dən böyük olmalıdır, mənfi 4-dən kiçik. Yəni mənfi, kiçik yəni mənfi sonsuzluqdan mənfi 4-ə kimi. Mənfi 4-dən kiçik. Yəni burada bərabər olduğu üçün mənfi 4 də daxildir. Birləşir, 4-dən də böyük olmalıdır m. Müsbət 4-dən böyük nədir? Gedir də müsbət sonsuzluğa kimi. Göstərim. İndi bax buna uyğun baxsan bir əmin istənilən qiymətində vurğularına ayrılır. Yox, istənilənə qiymət deyil axı. Bax burada -4 müsbət 4 aralığında olmaz. Mənfi -4 müsbət 4 aralığında olmaz. Çünki bu ədəd oxu ilə da göstərim sizə. Bu 0-dırsa, mənim cavabım ödür -4-dən kiçik ədədlər, yəni bu tərəfdəkilər və müsbət 4-dən böy ədədlər, yəni bu tərəfdəkilər. Düzdür? Bu -4-nə müsbət 4-ün arasındakilər ödəmir. Görürsüz? Yəni 4, -4 daxil deyil. Ona görə A bəndi 1-ə aidd deyil. B bəndinə baxıram. Yalnız m daxildir mənfi soncu 4 olduğu vurğularına ayrılır. A düz deyir. Yox, yalnızdir axı. Təkcə bunda yox. 4 müsbət sonçulu da deyir. Yəni B də 1-ə aidd deyil. Keçdikcə C-yə yalnız m daxildir mənfi 4 müsbət 4 olduğu da vurğularına ayrılmır. Düz deyir. -4 müsbət 4 aralığında vurğularına ayrılmır. Yəni C bəndi 1-ə aidddir. Yazdım bura. D-yə baxırıq. Mənfi soncu 4 olduğu da vurğulara vurğularına ayrılır. Görürsüz yalnızdığı üçün götürmürük. Heç yalnız demsə belə, görürsüz burada belə olmalı idi, belə. Mənfi burada 4 də daxildir. Ki 103 heç belə deyil bizdə. Bizdə mənfi 103luq -4'dür. Sonra 4 müsbət sonsuzluqdur. Yəni 103 bu deyil. Yəni D bəndi də 1-ə aittir, keçdik yerə. Yalnız m mənfi 103luq -4, görürsüz bu mənfi 4 Gözün, də daxildir. 4 müsbət sonsuzluq bununla birləşməsi görürsüz. Olduqda vurğularına ayırdıq, bəli, bax düzdür. E bəndi də 1-ə aiddir. Birinci cavabı oldu C ilə D. İndi gəl bunları silə keçək 2-yə. Bu belə silimdə öz olsun. Silim opsiyasını bir dəfə edək. Delete getdi. Keçdik ikinciyə. Burada eyni formada diskriminant tapacağıq. Diskriminantı tapmaq üçün B-nin kvadratı burdakı əmsalı B deyirik də, yəni 4-ün kvadratı, yəni 16 çıxsın 4 vur bu əmsal 1 də axı 4 vur 1 vur m 4ac yəni 4 vur 1 burdakı c dedik ki m dedik yəni 4m bu nolmamaldı 0-dan böyük bərabər olmalıydı burada da -4m böyük bərabər olmalıdı müsbət olanda digər tərəfə atanda olur mənfi -16 düzdürmü işarəsini dəyişir də və hər iki tərəfi -4-ə böləndə -4m-i -4-ə böləndə boş m qalır, düzdür? -4 tərəfə gedir. -16-nı da -4-ə böləndə müsbət 4 qalır. Amma bərabərsizliyi yadda saxlayın. Gələcəkdə öyrənəcəksiniz daha mükəmməl şəkildə. Bərabərsizliyin hər iki tərəfini mənfi ədədə bölürsünüzsə, bərabərsizliyin işarəsi əksinə dəyişir. Bax burada ağzı bu tərəfə açıq idi, onda əks tərəfə açılacaq ağzı. Yəni istiqamət dəyişəcək. Cavabımız oldu m < 4. Yəni m4-dən kiçik olma, 4-dən kiçikdir ki, etgedir də mənfi sonsuzluğa kimi. Mənfi sonsuzluqdan 4-ə kimi, 4 də daxil olmağını, çünki bərabərlik işarəsi var. Bu ödəyir şərtimiz ödəyir. Amma 4-dən müsbət sonsuzluğa artıq 4 daxildir, çünki 4 bura daxildir. 4-dən müsbət sonsuzluğa olanda ödəmir, ödəmir. İndi buna uyğun baxçı, bax m-in istərinə qiymətində yox, m-in istərinə qiymətində deyil, görürsüz özünüz də, çünki mənfi sonsuzluq 4 olanda vuruqlara ayrılır. Mənfi sonsuzluq 4 sədir yalnız e, mənfi 4 olduqda vuruqlara ayrılır. Bəli, başa yandır. Görürsüz? Bu dəfə yalnız bunda ayrılır. Yəni B bəndi 2-yə aid oldu. C-yə də baxım. C 1-ə aiddir. D-yə baxıram. Yalnız mənfi sonsuzluq 4 olduqda vuruqlarına ayrılır. Bu süzü çaşdırmasın. Görürsüz, bununla oxşardır, amma burada 4-ü belə yazıblar. Bu süz 4-ü formadadır. Biz isə bu bu formata almışıq. Çünki 4 də daxil olmalıdır. Bu süz 4 daxil deyil. Deməli D də 2-yə aid deyil. İndi siləy bunqarı y-yədir baxın çünki y-ni birə aid eləmişik onsuz da baxdırmırıq ona görə də deməli 2-yə bir dənə b aid oldu. Siləy bunu keçək, keçələk. 3-cü də eyni formada diskriminantı tapcıq. Bax bu 3-ə baxırıq. Diskriminantı tapmaq üçün bax bunun b-si bunun -4-dür. Dördü. -4-ün kvadratı verir, 16 - 4ac 4 * 1, yəni a-sı bunun 1-dir, vur mənfi, -m kvadratı. Düzdür? 4-ü mənfi m kvadratına vurduqda olur -4m kvadratı. Düzdür? 4-ü mənfi m kvadratına vurdum axı. 4m kvadratı mənfi vurduq, -4m kvadratı olur. Diskriminantı bunun budur. Normaldır. Böyük bərabər olmalıdır 0-dan. Bax kimi. Burda çıxlar üstəgələ çevrilir. 16 üstə + 4m kvadratı > 0 olur. 4m kvadratı da > nə olur? Bax bu gedir müsbət 16 gedir bucədə -16. Mənfi -16 m kvadratı da böyük bərabərdir hər iki tərəfi 4-ə böləndə -4-ə. İndi deyəcəyəm ki, m kvadratı -4-dən onsuz da m-in istənilən qiymətində -4-dən böyüdür. Çünki m kvadratından ən badı 0 çıxır, m-ə mənfi də versən müsbətə çevrilir. Və hər bir istənilən müsbətdə mənfidən böyüdür, hətta burada 0 da çıxır, 0 da mənfidən böyüdür. Yəni m daxildir mənfi sonsuzluq müsbət sonsuzluq. Yəni m-in yerinə nə istəsən qoy, şərtimiz ödəniləcək. Nə istəsən qoy. Bax, a bəndi yazmışlar ki, m-in istərlərinə qiymətində vurğularına ayrılır. Bax, bu a bəndi hələ 3-ə aiddir. D bəndi isə heç birinə aid deyil. Cavabımız olacaq 42-də C, E, B, A, yəni ki, CBA. 42-ci testin cavabı oldu CBA. Keçdik 43-cü testə. Burada 12-minci sualdırsən. Bir kökləri həqiqi olan xəttədlər üçün uyğunluq müəyyən. Bəli, bayaq kimi keçdik. Gəldik, yəni, bax birinci də başlayıram. Diskriminantı tapıram. Mənfi m-in kvadratı, yəni b-nin kvadratı, mənfi m-in kvadratı yəni müsbət m kvadratını verir. Çıxılsın 4ac. Burada a-sı 1-dir, c-si də 9-dur. 4 * 1 * 9, yəni ki, 36. Böyük bərabər olmalıdır 0-dan. Burada m kvadratı > 36-dan, çünki -36 yəni də keçəndə müsbət 36 kimi soldan sağa keçir. Burada kvadratı Altında, deməli, m kvadratı 36-nı verir 6-nı da. Deməli 1m 6-dan böyü də şərtimiz olduğu üçün ki, müsbət 6-dan böyük ədədlərin kvadratı bizə 36-dan böyük cavab verəcək. Yəni 7-nin kvadratı, 8-in kvadratı bundan böyük olur. Bir də m kiçik bərabər olmalıdır mənfi 6-dan, çünki mənfi 6-dan kiçik ədədlər hansılardır? -7, -8 də axı, düzdür? Gedir mənfi sonsuzluğa kimi. -7-nin kvadratı bizə müsbət 7-nin kvadratını verir də hələ. Yəni ki 36-dan böyüyü verir. Yəni burada bizim şərtimiz ödəməmsi üçün m nol olmalıdı? Mənfi sonsuzluqdan mənfi 6-ya kimi, mənfi 6-da daxil olmaqla birləşir 6-dan müsbət sonsuzluğa kimi. İndi baxaq variantlarımıza. Yalnız m -6-6 oldu vuruqlarına ayrılmır. Bax düz deyir. Çünki bu zaman ayrılır. Bağıqlar ədəd oxuna göstərmişdim, yenə də göstərim. Bax ədəd oxum 0-dırsa nə demişdik? Mənfi sonsuzdan -6-ya kimi, mənfi sonsuzluqdan -6-ya kimi, bax mənfi sonsuzluqda belə ödüyü bir də müsbət 6-dan müsbət sonluqla kimi ödürdə. Bu hissə deməli ödəmir də onda. -6 müsbət 6 arası. Ona görə də A bəndi hələ 1-ə aiddir. Bunu yazdım bura. M-in isə yox, bu istənilən qiymətində olmur. Görsün istənilən qiymətdə də ödür. E, yalnız m daxililə mənfius 6 olduqda vuruqlara ayrılır. Yox. Düz deyil. Yalnız m daxililə mənfius 6 olduqda vuruqlara ayrılır. Yox. Deyirsən axı düz gəlir. Düz gəlmir. Birinci mənfiusluq -6-dır bizdə. İkincisi mənfiusluq -6 6 müsbət sonluq. Yəni D də 1-ə aid deyil. E, yalnız mən daxilı mənfiusluqluq -6, mənfi 6 müsbət sonluqlu tapdığımız cavabı göstərir. Bizə olduqda vuruqlara ayrılır. Bəli, E bəndi də 1-ə aiddir. Silək bunu, keçək 2-yə. Yəni çətin suallar deyil, sadəcə belə sualları birsə 3 dənə sualdır, 5 dənə də variantdır. 3 dənə sualı ayrı-ayrı -ayr işləsən, sonra 5 dənə variantda bax. Bir sualda 8 sual işləyir, işləyir, işdir. Mi demədim o sözü. İşdirmiş, sənmiş kimi, hə. Nə qədər şəhərf oldu. İşləyirsən miş kimi, eee, bir sual nəbirdi. Ona görə uzunvadı olur biraz doğru adamı, amma çetin bir şey deyil. Keçdik 2-yə. Yenə də bura diskriminant tapırıq. Bunun b-si 2 kök altında 6-dır. Düzdür b-si. B-nin kvadratı, yəni 2 kök altında 6-nın altın kvadratı olacaq, 2-nin kvadratı 4-ü verir. Kök altı, altında 6-nın kvadratı elə 6-nı verir. 4 vuruq 6 24-dür. Yəni bunun kvadratı oldu 24. Çıxılsın 4ac. Bunun a-sı 1-di, c-si də elə müsbət m-dir. Yəni 4 vuruq 1, 4 vuruq m, 4m. 24m 24, böyük bərabər olmalıdır 0-dan. Burada -4m-i saxlayıram yerində. Böyük bərabər olmalıdır müsbət 24 soldan sağa. Mənfi -24 m keçir, hər iki tərəfi -4-ə bölürəm. -4m -4-ə böləndə -4 də getdi, işində hələ boş müsbət m qalır. -24-ü -4-ə böləndə müsbət 6 qalır. Çünki mənfi mənfi bölünü müsbət eləyir. Amma hər iki tərəfi mənfiyə böldüyüm üçün işarə istiqamətini dəyişəcək. Burada ağzı sola açılmışdı, indi sağa açılacaq. Ha bucaq dağımız oldu m <= 6. Yəni ki mənfi sonsuzluqdan 6-ya kimi, 6 -da daxil olmağın da çünki bərabərlik işarəsi var, dərtimi ödəyir. 6-dan müsbət sonsuzluğa kimi isə ödəmir. Burada 6 daxildir. Ona görə burada 6 daxil olmur. Çünki 6 bura daxildir axı. Ona görə 6 bax belə götürsə. Yəni 6-dan sonrakilər 6 özü sonra, -da daxil deyil. Biz salam indi buna uyğun baxırıq. m-in istənilən qiymətinə vurğulananı xeyr 2-ə aidd deyil. Yalnız m daxildir mənfi sonsuz mənfi sonsuz 6 olduqda vuruqlarına ayrılır. Səhvdir, çaşmayın. Çünki mənfi sonsuz 6 göz bizimki ilə də, amma bizdə 6 daxildir. Burda isə 6 daxil deyil. Yalnız bax bu bu biz ona axtardığımız saatlar. Bu D bəndi göz 6-nı daxil eliblər. <coughs> D bəndi 2-yə aiddir. E bəndinə heç baxmıram çünki E bəndi 1-ə aidd idi. Ona görə 2-yə ilə işimiz qətirdi. 2-yə bir dənə D bəndi aid oldu variantlarımızın içində. İndi keçdik 3-cü çoxhədlimizə. <coughs> Deməli, belə bir çoxhədli verilib bizə. Yenə də diskriminant tapacağıq. Bunun b-si -2-dir. -2-nin kvadratı, yəni müsbət 4 çıxılsın nə? Hə? 4ac. Bunun a-sı 1-dir, c-si -m kvadratdır. Yəni 4 * 1 4, 4 * -m kvadratı olur -4m kvadratı. Bu bizim diskriminantımızdır. Normal olmalı, böyük bərabər olmalıdır 0-dan unda 2-nə çıxma üstəgələ çevrilir. O da 4 üstəgəl 4m kvadratı >= 0. 4m kvadratı qalır yerində >= müsbət 4 üzə mənfi 4 kimi keçir. Hər iki tərəfi müsbət 4-ə bölsəm m kvadratı qalır. 4-lər gedir içində alaca, mənfi 4-ü 4-ə böləndə müsbət 4-ü mənfi 1 eləyib. Hər iki tərəfi müsbətə bölmüşəm, ona görə işarət dəyişmir. Mənfiyə böləndə dəyişirdi. Müsbət 4-ə -də bölmüşəm, işarət dəyişmir. m kvadratı > -1-dən >= -1-dən. Nə vaxt ödəyər? Həmişə Yəni m-ə n verirsən b bu şərtimiz ödənəcək. Yəni mən sonsuz müsbət sonsuz irəyimiz n ədədi qoysaq. Çünki irəyimiz n ədədi qoysaq burdan ya 0 ya da 0-dan böyük müsbət ədəd çıxacaq. Burdan çıxan hər bir ədəd də yəni, mənfi ədəddən, yəni -1-dən 100% böyüdüyün şərtimiz ödənəcək. Ona görə də bax m-in isəninə qiymətində vurğularına ayrılıq şərti var, bu b bəndidir. Bu b bəndi 3-ə aiddir. C isə heç birinə aid olmadı, qalır ortalıqda. Cavab olur 43-də A E D B A 43-də AEDB. 43-lə də işimiz bitdi. Keçək 44-cü testimizə. Belə burdur nə verilib? Deyir ki, A və B çoxhədilləri üçün uyğunluğu müəyyən edin. Birinciyə baxırıq. Görürsüz burada bir-dən çoxhədil verilib bərabərdir A vur B. Problem yoxdur. Mən sadəcə olaraq bunu vuruqlara ayırsam. Bunları da artıq bilirik də. Bax 1-incini köçürəm bura. 3x kvadratı üstə gəl bu 10xy-ni mən hələ 3xy + 7xy kimi yazdım. Hələ 10xy-i ver də. Üstəg 7y kvadratında köçürtdüm. Sabah bunu vuruqları ayırmaq artıq mənim üçün daha rahatdır. Bu x üçün 3x-i ortaq vuruq kimi ötəci xaricə sıxartdım. 3x * x + y çünki 3x x ilə vuran 3x xalını verir. 3xy y ilə vuran da 3xy verir. Üstəg Bunlar üçün də, bu ikisi üçün də 7y-ni mötərizə xaricindən çıxartdım. 7y-ni x-ə vurduqda 7xy verir, üstəgəl 7y-ni y-ə vurduqda 7y kvadratını verir. Bu cür yazandan sonra görürəm ki, hər ikisinin ortaq vuruğu x + y-dir. x + y-nin ortaq vuruğunu mötərizə xaricindən çıxarsam, mötərizənin içində artıq bunları yazmıram. Nə görürəm? 3x-nı, müsbət 7y-ni görürəm. Mən də yazaram 3x + müsbət 7y. Yəni bu formada vuruqlara ayrıldı. Deməli bunlardan biri a-dır, biri b-dir fərqi yoxdur, onunsa hansısa a, hansısa b. İndi <coughs> bunu uyğun variantda baxım. Diki a və b çoxhədillərinin dərəcələri fərqli ədədlərdir. Dərəcələri yox. Və bu çoxhəddin dərəcəsi necədir? 1-dir. Və b-nin. Çünki bir-bir çoxhəddin dərəcəsini necə təyin edirlər? Bir hədlərə bir-bir baxırdın, hansının dərəcəsi yüksəkdirsə, onun götürülür. Burada iki dənə birhədli var: 3x və 7y. Bu tərəfdə dərəcəsi 1-dir, bunu tərəfdə dərəcəsi 1-dir. O da kərlərlərin üstünə baxdıqda güvətənə 1-1, hələ bu ümumilikdə çoxhadə dərəcəsi 1-dir. Burada məsələn yəni, x1, y-nin də dərəcəsi 1-dir, ümumi çoxhadə dərəcəsi 1-dir. Yəni bu dərəcələri bir-birinə bərabərdir. Ona görə A bəndi buna aiddir. A və B bərabər çoxhadələr deyil, bərabər çoxhadələr deyil. Bərabərdilər, yox, fərqli fərqli çoxhadələrdir. A və B çoxhədlərinin sərbəst hədləri fərqli ədədlərdir, sərbəst hədləri. Yox, onun da sərbəst həddi 0-dır da elədir ki. 0-da x+y+0, bunda da sərbəstə 0-dır. Yəni ismində sərbəst həddi yoxdur. Ona görə də fərqli ədədlər deyil. C də 1-ə aiddir. A və B çoxhədli ifadələrin dərəcələri 2-yə bərabərdir. Yox, bunların dərəcələri 1-dir. Eşlik aşağı. A və B çoxhədli dillərlərin əmsalları cəmi 12-yə bərabərdir. Bəli. Bax, çünki bunun əmsalları, bax x-nin əmsalı 1-dir, y-nin əmsalı 1-dir. 1 1. Bunun da əmsalları x-nin əmsalı 3-dür, y-nin əmsalı 7-dir. Və bunları toplayanda bizə 12-ni verir. Yəni bax bu E bəndi birə aiddir. Birin qabağında yazıram E. Vəssalam o qədər variantdan bir dənə E bəndi birə aidd idi. Sadəcə öyrəşirik. Bir dənə ye, yeni tapmaq üçün. Keçdik, gəlin ikinciyə. <laughs> İkinci bax bu. Biraz bunu belə çəkirik yuxarı. İndi bunu vurğulara ayırsam, buna uyğun baxsam narahat olmayaq köçürürəm bura. A üstü 6 - 6A kubu - 16. Bunu uğurla necə ailə bilərəm? A üstü 6-nı yazaram. Yo, daha doğrusu -6A kubunu. E, Baxın bir də nə? -2 müsbət. Bəli, yaza bilərəm. A üstü 6 - 2A Yo, üstə gəl 2A kubu - 8A kubu. Ba, belə yazsam. 2A kubundan 8A kubunu çıxanda elə -6A kubunu verir də, düzdür? -16-nı da köçürdüm. Bərabərdir. Burda nə baş verəcək? Bu xətti 1 e, cütləşdiricəm, qruplaşdırıram. Bundan sonra a kubu xırma mötərizə xalisinə a kubunu a kubuna vuran da a üstə 6-nı verir. Üstə gəl a kubunu 2-yə vuran da 2 a kubunu verir. Sıxılsın. Burada 8-i mötərizə xalisin çıxarsam 8 vurulsun a kubu sıxılsın 2. Yox. Burdan bir şey heç. a üstə gəl 2. Düzdür. Çünki -8-i a kubuna vuran da -8 a kubunu verir. -8-i müsbət 2-yə vuran da -16 verir. Burada üstə gəl olmalıdır. Öz salam. Bunda a kubu üstə gəl 2 bax. Hər ikisinin ortaq vuruğu da çıxır mövcud zənin xaricinə vurulsun mötərisinə qalır. Bunları görmürəm, qalanlarını yazıram. a³ - 8. a³ - 8. İndi burdan da a³ ^ 2 vurulsun a³ - 8-i də 8 2-nin kubu deməkdir axı. Yəni a³ 2-nin kubu, kubu deməkdir də. Necə açsam bunu? a - 2 vurulsun a ilə 2-nin bu dəfə burada çıxmadığısa burada e, bunların cəminin natamam kvadratı. Yəni a² + bunların hasili, yəni ki 2a, daha ikisini tapmıram üstə gəl 2-ci ədədin kvadratı, yəni ki 4. Vəs salam vuruqlara ayırdım. İndi baxaq e, cavablara. Yox, hələ bura baxaq. Buna deyir ki a * b * a kvadrat üstə gəl 2a + 4. Düzdür? a kvadrat üstə gəl 2a + 4 budur da, doğrudan da məndə də var o. Düzdür? Deməli bu ikisi də a-nı b-dir vəs salam. Məsələn bunu a deyim, digərini b deyim. Fərqi yoxdur bunlarda. Hansını a hissəsi, hansını b deyim. Güc ədəbləri ona uyğun veriblər. Gəldim bax bura. Deyir a və b çoxhədli alnın dərəcələri fərqli ədədlərdir. Bəli bax bu a bəndi 2-yə aiddir. Niyə? Çünki bunun dərəcəsi 3-dür, bunun dərəcəsi 1-dir. Fərqli ədədlərdir. A və B bərabər çoxhədlər deyil, yox, bərabər değillər. Bu a³ + 2-dir, bu a - 2-dir. Hardan bərabər oldular? A və B çoxhədlərinin sərbəst hədləri fərqli ədədlərdir. Bəli, bax, bunun sərbəst həddi müsbət 2-dir, bunun sərbəst həddi mənfi 2-dir. Yəni dəyişən olmayan da yanındadır. Bunun sərbəst həddidir, boş ədəd olandır. Bu müsbət 2-dir, bu mənfi 2-dir. Fərqli ədədlərdir. Deməli, C bəndi də 2-yə aiddir. A və B çoxhədən dərəcə 2-yə bərabərdir. Yox, birisində 3-dür, birisində 1-dir. Dərəcələri 2-yə bərabər deyil. Deməli, bu da D də 2-yə aiddir. E də onluq 1-ə aiddir. Daha E-yə baxmırıq. Siləy bunu da. Bir dəqiqə belə eləyim, bir dəfə elə. 2-nə də işimiz bitdi. Keçirik 3-cü testimizə. E 3-cü testiram hələ də. 3-cü çoxhədliyimizə bunu da keçirsək, bunu baxan kimi görməli olursunuz əslində. Da bunu uzatmayın. Bu A kvadratı + 3-ün kvadratıdır da. Açı aşağı gözlə də var. A-nın kvadratının kvadratı bizə A üs 4-ü verir. Buna hasil 3A kvadratını verir və 2 misli 3A kvadratının olur 6A kvadratı. Üsə ikinci həddin kvadratı, yəni 3-ün kvadratı 9. Gözünüz eyni şeydir. Yəni A kvadratı + 3-ün kvadratı deməkdir. Bu A kvadratı + 3 vur A kvadratı + 3 kimi yaza bilərəm. Kvadrat nə deməkdir? Özünü özünə vur deməkdir də. Deməli A budur, B budur və doğrudan buna ikisi də bir-birinə bərabərdir. Yenə yəni baxaq. A və B bərabər xətdilərdi. Bəli, B bəndiyə A 3-ə aiddir. D-yə baxaq. A və B çoxhədlənin dərəcələri 2-yə bərabərdir, düzdür? Va bu D bəndi də 3-ə, 3-ə aiddir. Çünki bax e, nə demişdi, dərəcələri 2-yə bərabərdir, dərəcəsi 2-dir, dərəcəsi 2-dir. A-nın da B-nin də. Ona görə də D də buna aid oldu. Yəni ardıcılığımız belə oldu: E, A, C, B, D. Bir də bu məsələnin testi 44. 44-cü testimizin də cavabı oldu E, A, C, B, D. Buna da işimiz bitdi, keçək. Bunun ikinci şəkildir. 7-8-ci şəkil. 45-ci testimizə keçirik. Hah. Hə. <coughs> 45-ci test. A və B çoxhədləri üçün uyğunluğu müəyyən edin. Yəni bunun avuruqla ayrılıqda birincisini götürüb yazıram bura. X kvadratı + 5xy + 6y kvadratı = İndi bu 5xy-i parçalamaq istəyirəm. Bunu necə yazsam mənim üçün daha rahat olar da? Biraz düşünürəm. 6xy - xy olmur. 2xy, aha, olur. x kvadratı + 2xy + 3xy kimi yazsam. xy + 3xy = 5xy verir də. + 6y kvadratını köçürtdüm yanına. Bu ikisi üçün x-i hələ ortaq vuruq mötərizə xaricə çıxarsam x vuruq x + 2y x x-ə vuran x, x kvadratını verir. x 2y-ə vuranı 2xy verir. üstəgəl Bu x içində y-ni mötərizə xaricən çıxartsam, y 3x-a Yox, ay, burada y yox. 3y-i çıxartsam, 3y-i, çünki ədədlərdə də 3-nı 6-nın ortaq vuruğu 3-dür. 3y çıxartsam, 3y-i x-ə vuranda olur 3xy, üstəgəl 3y-i 2y-ə vuranda 3-nı 2 6 olur, y-nı x-də y, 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 y kvadratını verir, yəni bunu verir. Və salam. Yenə baxanda görürəm ki, hər iki hasil üçün ortaq vuruq x + 2y-dir. Bunu ortaq vuruq kimi mötərizə xaricin çıxardıram. Mötərizənin içində bunları görmürəm, nə görürəm? Bu x-i görürəm, bir də 3 + 3x-i görürəm. Buraya yazıram x + 3x. Vuruqlara ayırdım. Deməli budur ki, bərabər də a * b-dir. Deməli bu a-dır, adidiləri budur, b-dir, adidiləri də budur. Əla. İndi buna uyğun variantlara baxıram. A bəndik a və b bərabər çoxadidlərdir, bərabər deyil. Tamam, fərq. Bu x^2y-dir, bu x^3y-dir. Hardan bərabər oldular? Çunki a və b çoxhədlərin sərbəst hədləri fərqli ədədlərdir. Yox, bunların sərbəstliyi heç yoxdur. Yəssaq da 1+0 kimi yaza bilərik və fərqli olmurlar. Ona görə bu da bizə aid deyil, yəni birinciyə aiddir. Düzəyə baxdıq ki, a və b çoxhədlərin əmsalları cəmi 7-yə bərabərdir. Yoxlayaq da bunun əmsalı 1dir x-in, bunun əmsalı y-nin 2-dir, bunun əmsalı 1dir, bunun əmsalı y əmsalı, əmsalı 3dür. Toplasam bunları 1+2=3, 3+1=4, 3+7=10 düz gəldi. Deməli, harda idi o? C bəndində. Və bu C bəndi 1-ə aiddir. Bunu yazaq 1-in qabağında. A və B çoxhədlərinin dərəcələri fərqli ədədlərdir. Yox, bax, bu çoxhəddin də dərəcəsi 1-dir, çünki hərflərin üstü 1-dir də, və burdakı hərfin üstü 1-dir, burdakı hərfin üstü də 1-dir. Yəni bu çoxhədlərin hər ikisinin dərəcəsi 1-dir. Yəni fərqli ədədlər deyil. D 1-ə aiddir. Yə-yə baxırıq. A və B çoxhədlərinin dərəcələri 2-yə bərabərdir? Yoxdur, deyirik, axı 1-dir. 2-yə bərabər deyil. Deməli, 1-ci bu xədlimizə aid oldu bu variantlardan içindən bir dənə C. Bir dəfə əksilə. Keçdik ikinciyə. Qələmi tezən götürürəm. Keçdik ikinciyə. Yenə də bunu köçürəcəm. A üstü 6 + 3a³ + 2. Köçürəndən sonra baxanda rahat görürəm ki, elə mən bunu a⁶ + 3a³-nı a³ üstəgəl 2a³ kimi yazaram. Çünki elə 3a³-u verir, üstəgəl 2-ni də köçürtdüm. Görürsüz bu a-lar 2a-dan da 2-yə görəsüz necə oxşarlılıq var ona uyğun fikirləşirəm. a kubu burada ortaq vuruğu kimi ötəzdə xarizə çıxır. a kubunu a kubuna vuranda olur a üstə 6. a kubunu 1-ə vuranda a kubunu verir. Yəni ki a kubunun a kub üstə 1 bunlar üçün oldu üstəgəl. Bu iş üçün də 2-nin ortaq vuruğu kimi ötəzdə xarizə çıxarsaq ötəzdə a kub üstəgəl 1 qalır. 2a kub üstəgəl 2 vur 1 də 2-ni verir bərabərdir. Baxın, ortaq vuruqları bunların a³ + 1-dir. Bu çıxır mötərizənin xaricinə vurulsun. Mötərizənin içində nə qalır? Bunları görmürəm. a³ ilə + 2-ni görürəm. Ona görə də mötərizənin içində a³ + 2 qalır. Bərabərdir. a³ + 1-in kubu kimi bunu görsəm, artıq bunu da asılışında su kimi bilirsiniz. Nə olur? a + 1 vurulsun. Burada üstə gəlsə bunların a ilə 1-in fərqinin natuham kvadratı. Yəni ki, a² çıxılsın. Bunların hasilidir. Daha ikimiz də yox. a-nı 1-ə vurdum. a üstə gəl ikinci həddi, yəni 1-in kvadratı. Bax buna e, vuruqlara ayırdım. a³ üstə gəl 2-ni ikinci dəkəsürltdim yəni. Sonra baxan ki, bunlar demişsə ki, a ^ 1 ^ a - a, a üstə gəl 1-ə bərabərdir bu. Bax a ^ a üstə gəl 1 budur da. Bax budur. Bu budursa, onda a-n b. Deməli bu 2 dənə, biri a-dır, biri b-dir. İndi hansı a-dır, hansı b-dir, bizim üçün heç bir fərq yoxdur. Buna a deyim, buna b deyim. Həni, gəlib bunlara uyğun variantlara baxsan. Bir a və b bərabər çoxadillərində yox. Biri a üstə gəl 1, biri a³ üstə gəl 2-dir. Bərabər deyillər. A və B çoxhədillərinin sərbəst hədləri fərqli ədədlərdir. Bəli, bax bunu sərbəst həddim. Üstdə gəl 1, üstə gəl 2. Hərfi olmayanlar və boş ədədlər. Birsində 1-dir, birisində 2-dir, fərqli ədədlərdir. Bax bu B bəndidir, 2-yə aiddir. Yazdım. A və B çoxhədillərinin dərəcələri fərqli ədədlərdir. Bəli, D bəndini də götürüb 2-yə yazdım. Çünki bax bunun dərəcəsi nəcisidir? 1-dir. Bu cümlənin dərəcəsi 3-dür. Fərqlidir. Də 1, 3 bir-birindən fərqli ədədlərdir. Deməli D də 2-yə aiddir yəyə baxırıq a və b xəyallan dərəcələri 2-yə bərabərdir yox da dedi axı birisi 1-dir birisi 3-dür deməli e bəndi 2-yə aidd deyil və salam 2-yə aidd oldu bir də b-lə de nəhayət gəyib çıxırıq 3-üncüyə bunu da silək keçdik üçüncü çoxhədliğimizi köçürək özümüz vuruqlara ayıraq bax bunu bunu da köçürülməyəcəm 3 saat baxan kimi görməlisiz bu a kvadratı çıxılsın 3-ün kvadratı deməkdir Çünki a kvadratın kvadrati bizə a to 4-ü verir, bunun hasilı olur 3a kvadrat 2 misli olur 6a kvadratı + 3-ün kvadratı bizə, bizə 9-u verir. Yəni a kvadratı - 3 vurulsun a kvadratı - 3 kimi yaza bilərəm. a ilə 3-ün kvadratı, kvadratı deməkdir özünə özünə vur deməkdir. Hə? Bunu buzur yazandan sonra a bəndə baxıram ki, a və b bərabər çoxhədlilərdir, düzdür? Yəni bu a bəndi bax bu a bəndi 3-ə aiddir. Çünki bax buna a desəm, buna b desəm A vur B-yə bərabər oldu baxın bu. Görürsüz? Yəni onda biri A-dır, biri B-dir. İkisi də bir-birinə bərabərdir. Aha, çıx 3-dür. Ona görə A bəndi buna aiddir. Bir dənə qaf burada E bəndidir. Qo buna baxaq. A və B çoxhədən dərəcələri 2-yə bərabərdir. Bəli, düz deyir. E bəndi də bura aid oldu. Çünki bax bu çoxhədən dərəcəsi 2-dir, bu çoxhədən dərəcəsi 2-dir. Düz deyir. Deməli cavabımız oldu bu açıqlıq C B D A E. 45-ci testin cavabı oldu düzbə də E. Hərflərlə desək çeşdi 46-ya. Toxadlar üçün uyğunluğunu müəyyən edin, çeşdi gəyəndə 1-ciyə. Fulan 2-yə bölünür, fulan 2-yə bölünür, variantlarda görsülə yazıblar ki, fulan şeyə bölünür. Deməli mən bunu vuruqlara ayırmalıyam ki, vuruqlara ayırandan sonra bilsəm ki, həmin öz bu öz vuruqlarına bölünürdə. So variantdan heç nə baxsam ki, bu vuruq, bunun vuruqlarının adını yazıblarsa, deməli düz deyirlər. Yazmıblarsa, deməli səhv deyirlər. Başladıq, bunu köçürürəm səliqəli şəkildə bura tələsmədən. a kvadrat üstə gəl 5ax üstəgəl 3 ösürmürəm yəni. Ösürmürəm bu çün, çünki çox asandır. Bax burada hələ bu üçün vurup, sıkardım, a a gel, x, üstü, a a edir, x, x bu üçün hələ üçü üç üç a-nı ortaq vuruq çıxardaq məntəzə xəzinə. a vursun. a üstəgəl 5x. Düzdür? Çünki a-nı a-ya vurduqda a kvadrat verir, a-nı 5x-ə e vurduqda 5ax verir. Üstəgəl. Bu x üçün hələ boş 3-ü çıxardaq məntəzə xəzinə. 3 vursun. 3 nəyə vurduqda 3a-nı verir? a-ya. Üstəgəl 3 nəyə vurduqda 15x-i verir? 3ü 5-ə vurduqda 15 verir. x-də yanına yazdım belə. Gördünüz? ortaq vuruqları da rahat görürsüz. İkisində eyni a^5x vuruqlar. Bu da mötərizə xaricinə çıxsa, mötərizənin içində nə qalır? Bunları yazmıram. a ilə müsbət üst qalır, yəni ki a^3 qalır. Yəni bunun vuruqları budur. a^5x vurulsun a^3. Yəni bu buna bölünür. Bu çoxhədli, bunlara bölünür. İndi variantda baxıram. x^4 a - 3x, bax mənim vuruqlarımın içində yoxdur. a^5x. Aha bu. Görsə məndə də var. a^5x. Deməli bu ceyb bəndi 1-ə aiddir. Buna yazıram, 1-in qabanda yazıram ceyb bəndi. Baxam, a üstdə 3 də yazıblar burada. a üstdə 3 ikili ədəslisinə bölünür. A D bəndi də, çünki məndə a üstdə 3 də var axı. D bəndi 1-ə aid oldu. Birə bunu keçək ikinci çoxhədlinimizə. Qələmi götürəm. Hə. İkinci çoxhədlinimiz hansı? Bax budur. Bunu köçürək. 4a kvadratı - 24ax + 36x kvadratı baxın. A burda çox rahat bir şey görürəm. Bir dəqiqə yorumum olacaq. Bundan hər üçü üçün ortaq vuruq 4-dür. Bax ədədlərinə baxın. A bunda var, bunda var, bunda yoxdur. X bunda var, bunda var, bunda yoxdur. Yəni üçü üçün də ortaqdır. Hər üçü üçün ortaq vuruq 4-dür. 4-ün ötdəcə xaricin çıxartsam nə qalır? 4 vurulsun A kvadratı çıxılsın. 4-ün necəyə vursam 24 ax verir? 6 ax-ə. Üstə gəl 4 vurulsun. 4-ün necəyə vursam 36 x kvadratını verir? 9x kvadratıdan. Düzdürmü? Bərabər 4 vurulsun Nola baxanda artıq görməlisiniz ki, bu a - 3x-in kvadratı deməkdir. Çünki a-nın kvadratı bax birinci həddin kvadratıdır. Bunların hasilı olur 3ax 2 misli olur 6ax üstəgəl ikinci həddi, yəni 3x-in kvadratı 9x kvadratını verir. Əz salam. Deməli bunun vuruqlarına bir a - 3xdır. Baxıram a - 3x artıqdır və belə bax b b bəndində. Deməli bu b bəndi 2-yə aiddir. Bunu da silək. Keçək üçüncü çoxhəddimizə. Elət etdi. Ve üçüncüde ne var? 3. <laughs> ha, bunlar sürede bir başa. Bak bu x'i için. Üç x'i. Bak 3 üç ba, x'i yok. Hele boş x'i. Yobusunda üç yok da. Bu x'i için x'i çıxardıram. Ortağı vuru kimi ötezde X vurulsun 3a. Çünkü x'i 3a'ya vuran da olur. 3ax bunu verir. Çıxılsın x. Çünkü x'i x'e vuran da buradaki x kvalitini verecek. Üstüde gel. Bunlar için de 4'ü çıxartacağım. Ötezde xaricinde. 4, 4 vurulsun. 4'ü ne çevirsem? 12 aylayar. 3a'ya. çıxılsın 4-ü necə şey vurсам 4x-i verər x-a. Boş x-a vursam 4x-ü x 4x verər. Və salam. Əksüsün ortaq vuruğu 3a-x-dir. 3a-x ortaq vuruğu kimi çıxırıram mötərizənin xahi ilə mötərizənin içində artıq bunları görmürəm. Hq bunu və bunu görürəm. x+4-ü yəni. x+4-ü mötərizənin içində yazıram. Baxıram variantlara. Bax x+4 ikiləsinə bölünür. A bəndi. Məndə x+4 varaq vurğulandı. Deməli A bəndi 3-ə aiddir. Bir də 3A + X-i çaşıb bunu götürməyəcəksiz. Biz 3A - X tapmışıq. Yəni Y bəndi heç birinə aid olmadı. Yəni cavab oldu var bu arasından. C, D, B, B, A. Yəni 46-cı testin cavabı oldu C D B A. Keçdik 47-ci testimizə. <laughs> İki çox hədlər üçün uyğunluğunu müəyyən edin. 1-ciyə baxacağıq. Baxımışam, baxım var. Hə, vaxtdır digərində bölünür üzə söhbət. Demə, mən bunu yerində daha düzə vurğulara ayırmalıyam ki, vurğular ayırandan sonra görüm nə baş verir. Burda da rahat şəkildə bu göz suyunu köçürəcəyəm. 4a² - b² yazacağam. 4a² - b². Bu -2a + b-ni köçürəcəyəm. -2a + b. Burdan 4a² - b²-ni mən 2a - b vurulsun 2a + b kimi yaza bilərəm, mi? yaza bilirəm. Çünki bax 2 dənə 2a ilə b-nin fərqi, 2a ilə b-nin cəmi, bir-birinə vura nə olur? Bunların kvadratları fərqi. 2a-nın kvadratı 4a kvadratı verir, b-nin kvadratı b-nin kvadratı. Doğrunu da yazmaq olar. çıxılsın, çıxılsın. Bu 2a + b-ni də mötərizəyə alsam, mötərizənin içində olacaq mənfi -2a olacaq, müsbət 2a, əks halda müsbət b olacaq, mənfi b. bərabərdir. Bunun qabına bir də 1 vur yaza bilərəm. Çünki 1 vur 2a + b elə 1 vur 2a + b dədır da ən yəni, bir burada bunun mənasını dəyişmir ki, yoxsa zəfədə yazacam ki, rahat görəsən. Belə yazandan sonra görüm ki, o var 2a - b vur nəsə, 2a - b vur 1, yəni nəsə. Ortaq vuruqlundan sonra yenə də 2a - b, 2a çıx - b çıxır mötərizənin xaricinə. Mötərizənin içində nə qalır? Bunları yazmıram, başqa onda nə qalır burada? 2a + b bir də -1 var da. 2a + b - 1 qalır. Vəssalam indi variantlara baxtsam, 2a + b - 1 var A bəndində. Biz də o vuruqları daxil Deməli A bəndi 1-ə aiddir. Görürük ki 2a - b var. Baxın burada 2a - b-ni veriblər, veriblər, amma D bəndində. 2a - b ifadəsi nə bölünür? Bizdə də o vuruq var idi axı. Deməli D bəndi də 1-ə aiddir. Özsən, 1-ə A-nı D aid oldu. Silək bunları, keçək ikinci söhfəlimizi vuruqlara ayırmağa. Eee 6a - 2-nin kvadratı - 5a. Bu əla. 2 e, həddinin kvadratları fərqi verilib də bizə. Bunlarınızı yazacağıq buna bunu 3 xızsam, bir dəfədə buna bunu toplayacam, vuracağam bir-birinə də a - b vurulsun a + b də, düzdürmü? Yəni yazıram 6a - 2-dən çıxıram 5a + 2-ni. İki mötərizəyə qala çıxma olduğu üçün bu 5a + 2-nin əvəzinə oca müsbət 5a, olacaq -5a, müsbət 2 olacaq, -2 vurulsun bir dəfədə bu 6a - 2-nin üstünə dedim -2 yazdım, -2, hə. 6a - 2-nin üstünə gələcəm bu 5a gəl + 2-ni. Bunda da işarəcə dəyişmə, çünki qabağında üstə gəldi. Peslan, bunu bir az sadələşdirim. 6a-5a çıxanda boş a qalır. Mənfi -2 mənfi -2 də olur mənfi -4. Qurulsun. Bu mötərizəyə sən baxam. 6a ilə 5a toplananda olur 11a. -2 ilə də müsbət 2 islah gedir və salam. Yəni boş 11a qalır. Demə bu vuruluqlar budur: 11a, a-4 la bunlardır. İndi variantlara baxıram. 11a-nı heç bir yerdə görmürəm, amma a-4-ü bə E bəndində görürəm. Deməli E bəndi 2-yə aiddir. Və salam. Yenə də işimiz bitdi. Sildiklə fəni keçdik. 3-cü toxadlımızə. Bu da onun kimidir. A-1-in kvadratı. Bu 16B-nin kvadratını necə edə biləydi? 4B kvadrat etməyə də asanda olur 4 kvadrat 16B kvadrat B kvadrat. Ki, həddin kvadratları fərqini görürsüz burada, düzdürmü? Onun olacaq bir dəfə bundan bunu çıxıram, bir dəfə toplayıram. Yəni bir dəfə A-1-dən çıxı çıxıram 4B-ni, vururam Bir dəfə də a-b ümünün üstünə gələcəm 4b-ni. İndi variantlara baxıram. a-4b-1. Bax elə budur da. a-4b-1. Digərlərlə fərq, fərqlidir, fərqi yoxdur bunların. Yəni bu b bəndi nə cəhətdir? Biz üçü də 3-ə aiddir. Qaldı bir dənə c. Burada 2a + b yazılıblar. Bizdə elə bir vurğu yoxdur. C deməli heç birinə aiddir. Cavabımız nə oldu? a d və adeb. Yəni ki adeb. 47-ci testin cavabı da oldu adib köçdik 48-ə. Bunbuna. Eylər Venn diaqramında x^2 + px + q şəkli şəkilli a və b çoxhədlləri vuruqları verilmişdir. a + b çoxhəddini vuruqla ayırın. Çox rahat. Baxın, a və b çoxhədlləri deyir. Ba a çoxhədlinin baba çoxluğu budur. Baba bu, görürsüz? Baba baba bu. Deməli bu gün vuruqları nədir? x^4 * x - 2-dir də. Deməli A çoxhədlisi burada yazım. x + 4-dür 1 vurulu, digərinin x - 2-dir. Deməli x + 4 * x - 2 = B. B çox e, B çoxhədlisi hansıdır? Bax bax B çoxhədlisi bax bu. Bu çevrədir. Bax bax bu. bu. Görürsüz? Bunun dəsinə də var. Yəni x - 2-nə x + 3 burada da var. Yəni x - 2 * x + 3-dür. Versə B çoxhədlisini tapdıb, mən də A + B çoxhədlisini deyir vurugla ayırın. Problem yoxdur. A * B çoxhədlisi a üstə gəl b nə bərabər olsun? a-nı köçürsəm, yəni ki x üstə gəl 4 vurulsun x-2 üstə gəl b çoxhədlisi, yəni ki x-2 vurulsun x üstə gəl 3, yəni bax b-ni köçürdüm bərabərdir. Məndə bunu soruşur da. Bunlar çünki ortaq vuruq elə hər ikisində x-2 var. x-2 sıx, çıxır ortaq vuruq yəni mötərizə xaricə. Mötərizə nə qalır? Bunları görmürəm. x üstə gəl 4 bir də x üstə gəl 3 qalır. Yəni ki x üstə gəl 4 üstə gəl x üstə gəl 3 bu qalır. Bundan belə sadələşdirisəm, o da x - 2 vurulsun, x-a toplayanı burada olur 2x, dördünə üstə toplayanı da olur 7. -di. 2x + 7. -di. Və sən vuruqları ayırdıq. a^b çoxhəddisinin vuruqları ayırdıq, ayırdıq oldu x - 2 vurulsun 2x + 7. -di. Bu da oldu 48-in cavabı. Keçək növbəti suallara. 49-cu testimizə və 49-dən nə danışır. Deməli 49-da bir dənə belə çoxhədli verib, deyir ki, bunun vuruqları A, onun vuruqları B çoxluğunun elementləridir. Necə? Hə, bir dənə A çoxluğu var. A çoxluğunun elementləri bunun vuruqlarıdır. Sonra deyir ki, bir dənə də B çoxluğu var. B çoxluğunun da elementləri bunun vuruqlarıdır. Başa düşünsün nə deməkdir? Cümlələ təhlil edim, rahat başa düşün. Ondan sonra özü gələcək. Deyir ki, çoxhədliləri vuruqlara ayırın və Euler Venn diaqramına doldurun. Problem yoxdur. Bu bir də rahat oxuyum, siz də başa düşəsiz. Bax, bunu da yazıb oxuyuram. 6x³ nəsə də bunu yaxşı oxuyum. <cələzik> 6x³ y² + x²y³ - xy⁴. Çoxhədlisinin vurğuqları a, bu çoxhədlinin vurğuqları b çoxluğun elementləridir. Deməli bizim işimiz nədir? Bunların vurğuqlarını tapaq. Bunun da, bunun da. So bunun vurğuqlarını iki dənə belə çevrə çəkəcəyik, belə. Birsinə a deyicəyik, birsinə b. Bunun vuruqlarını a-nın içə də doldurub bu çevrənin, bu digərinin vuruqlarını da b-nin b, b çevrəsincə doldurub. Və salam. İşimiz bitdi. Bizdən bunu istəyib. Onda birinci atdığımız nədir? Hələ bunlar da olsun bir qırağa. Birinci biz bunları vuruqlara ayırmalıyıq, köçürək burda. Eee, köçürməmişdən qabaq birinci belə baxım, çox uzun getməsin deyə də. Bax burada, burada hər üçü üçün, bax hər üçündə x var, hər üçündə y var ən baz x hansıdır? qüvvətli bazon. x kubu, x kvadrat, x e, boş x. Deməli ən bazı x-i çıxardıram mötərizə xaricinə. Bir də y-lər var hər üçündə. y-ni də, də çıxdıq. ən bazı qüvvət hansıdır? bu y kvadrat, bu y kubu, bu x to 4. ən bazı üst içində bu 3 4 da axı. Deməli x-la y kvadratını, yəni x vur y kvadratını çıxardıram mötərizə xaricinə. Bunu çıxardığmdan sonra mötərizənin də qalacaq. x y kvadratını vurmalıyam 6 x-ə. Çünki 6x x-ə vuranda olur 6x kvadrati və 6x kvadratına da axı. 6x kvadratını x'e vuran da olur. 6x kubu y kvadratı 10 yanına gel. O 6x kubu y kvadratı. Düzdü. Üste gel. Şimdi x y kvadratı neye vursan bak bize bunu verer. Burada x kvadratı da. Demek x x'e vurmalıyım ki x kvadratı olsun. Y kvadratını da y'e vurmalıyım ki buradaki y kubunu versin. Sıkılsın. X'im olsa x'de x daha yazmayacağım. Y üstü 4'tü burada. Onda bu y kvadratını neye vurmalıyım ki y üstü 4'ü versin y kvadratına. X y kvadratını y kvadratına vursanız o zaman x y üstü 4. Əla, bax bucurlu vuruqla ayırdım birincisini. Vuruqlara ayrandan sonra da baxıram, bax bir dəm yazıb x y kvadratı vurulsun. Burada 6x kvadratı üstə gəl x y çıxılsın y kvadratı var. Bunu indi vuruqlara ayırmalıyam, bu mötərizənin içində nəsə düzəltməliyəm ki, vuruqlara rahat ayırım. Biraz düşünəndən sonra tapa bilərsiz. Baxın, mən bunu belə yazsəm 6x kvadratı ç 2xy + 3xy - 2 ilə müsbət 3 toplananda elə müsbət 1xy verir də, düzdür? Yanına -y kvadratını köçürdük. bərabərdir xy kvadratı vurulsun. Bu x-i cütləşdirsəm, bu x üçün ortaq vuruq nədir? 2x-dir. x xətrin xəzənin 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 xəz üstə gəl. Bu ikisinin orta vuruğu hələ y-nin özüdür. y vurulsa bundan danışaq. y-i 3x-a vurduqda 3xy verir. Qıtsın. y-i y-ə vurduqda y, y, y kvadratını verir. bərabərdir, bərabərdir. Yəni xy kvadratını tələbəyə yazsam x vur y vur y kimi. Çünki y kvadratı y vur y deməkdir. Bu bizə lazım olacaq. İndi də yazım. vurulsun. İndi bu ikisi üçün orta vuruq nədir? 3x-y-dir. Bax bu ikisi üçün 3x çıx, - y - mötərizə xəisinə vurulsu mötərizə nə olacaq? Daha bunları yazmıram. Nə qaldı? 2x ilə +y qalıb. Bura yazıram 2x + y. Nəhayət ki, bax bu a-nın, bax 1-incinin vuruqlarını tapdım. Bax bunlar üçü, bax bunlar üçü a-ya aid olacaq. Axırda çevrə çəkib anasına dolduraq bunları. Hələ ki qalsın. İndi keçib bunu da vuruqlara ayırmalıyam. Çünki bu da b çoxluğun elementləri olacaq bunun vuruqları. Bu üçü içində baxanda görüsüz bu ba, üçündə x y var. Bu x y bayaq çıxmalıdır. Bu öz yerində. E, x üstü 4, x kubu, x kvadrat. Ən başı x kvadratıdır. Yəni ki, ən balaca qüvvət olan x kvadratı çıxır. Y ən balaca y də y çıxır. X kvadratı y-i vururam nəyə? X kvadratı y-i nəyə vursam bax bunu, bunu verir. On öz yerində yazıram. Burada x üstü 4-dür. Ona görə bura x kvadratını yazıram. 10 x kvadratını buna vursam ocaq 10 x üstü 4 y. Doğrudur, bunu verəcək. üste gel. X kuvveti y'de burada 3 var. 3'ü yazıram. X kuvvetini x e vuran da x kubu olur. Çünkü burada x kubudur. Bir de y yazıram. 3x y'i x kuvveti y'e vurursanız olacak 3 xler olur. X kubu y'ler olur. Y 3 x kubu y kuvveti. Bak bunu verir. Sıkılsın. X kuvveti x kuvveti y kubudur burada. Y'i neseye vursam y kubunu verir. Y kuvvetine. Ve bunu da bu tür yazdım. Beraberdir. Beraberdir. Arda yazdım. x kvadrat y-ni qoy bura yazım x kvadrat y vurulsun mötərizəni bax burada daimilətdirəm vurulsun indi bunlarsun baxaq ki biz bu 3xy-ni necə parçalaya bilərik ki e, burada qrup e, 2 2 cüt-cüt qruplaşdıra bilərik bilək deməli ağlıma belə bir şey gəlir 10 x kvadrati üstə gəl 5 xy çıxılsın 2xy kimi yazım. 5xy-dən 2y-ni çıxardım, çünki 3xy-i verir bizə, çıx y kvadratını da köçürtdüm. bərabərdir bərabərdir. Bu x kvadratı y-dan çıx, x kvadratı y yazacağım yəndən x vurulsun x vurulsun y kimi, çünki x kvadratı x vur x deməkdir də. Hə? vurulsun. İndi bu mötərizədə cücüt e, bunlar qruplaşdırıram. Bax bu üçün ortaq vuruq 5x-dir. 5x vurulsun 5x-ı 2x-ə vuranda 10x kvadratını verir. Üstəgəl 1-də 5x-ı y-ə vuranda 5xy verir. Çıxılsın. Bunlardan ortaq vuruq 2y-dir. 2y vursun x-ə vuranda yox, 2y yoxu boş y sıfır burda. Mən təzə xəzinin. O, bunun x yoxdur axı. y vursun y-i 2x-ə vuranda 2xy-i verir. Mənfi y-i müsbət y-ə vuranda mənfi y kvadratını verir. Bunları da yazdıq. Bir dəqiqə. Bərabərdir. İndi aşağıda köçürürəm təzədən x * x * y * bunların ortaq vuruğu 2x + y-dir bu çıxır mötərizənin xarizinə mötərizənin içində qalır da bunları görmürəm bu 5x ilə -y qalır yəni mötərizədə qalır 5x * y bax bu da bax burdakı vuruqlardır oldu b çoxluğunun həddləri elementləri qaydıram yuxarı deyək bizə demişdi bunları deyək Euler Venn diaqramını doldurun dolduraq bax Bir dənə, iki-iki çəkiliqdə iki, iki, bu olsun A çoxluğu. Budu olsun B çoxluğu. Necə yerləşdirəcəm? Bu olsun A çoxluğu, bu olsun B çoxluğu. Ümumiyyətlə Euler vend diagramını dolduranda birinci eni dilik, birinci ortanı doldururuq, ortanı. Ortada nə deməydi? Hər ikisinə aid olan vuruqları bura yazırdıq. Onda baxıram. Bax indi burda biraz görüm görsəniz görsənir. Bax bax bizim vuruqlarımız budur, axı. Diqqətli olsuz burada olsun, qoy laponu göylə göstərəm. Qırmızı ilə arasında gözləsiz yol olmasın. Göyürəm ki, onu Baq, biz tapdıq ki, bizim vurğularımız budur və a çoxluğuna aid olanlar budur. Baq, bunların hamısını x, y nə bilinə yazmalıyıq. A çoxluğunun içinə, hanı, B çoxluğu üçün də bax bu bunları tapmışıq. Bax bu bunları. Göylərin içə baxın. İndi bax hər ikisi üçün ortaq. Bax bunda da x var, vurğu. Burada da x var. Görsən? Bunda da y var, bunda da y var. Yəni bax bu x-ları mən də sidirəm də. Bax bu x-ları yazdın bura. Çünki bu x-i bax bura yazdığını biləsəm A-nın içinə daxildir, A-ya çevirəsən, həm də B-nin içinə daxildir də. X həm A-ya, həm B-yə aiddir. Bax burdakı y ilə burdakı y-i də hər ikisində olduğu üçün yazılan baş bura. Çünki y həm A-ya aiddir, həm B-yə aiddir. Bunlar yazın. İndi bax bu x isə artıq bir dənə burada da yalnız B-yə aiddir. Bunu yazdı, deməli B-nin içinə. Bu y isə yalnız A-ya aiddir çünki artıq ortaq şey yoxdur. Bu y digərin ortaqıdır. Bu y ortaqda qalır. Yəni yalnız A-ya aiddir. Əla. Sonra gəldik, qovunları e, silirəm. Hələ belə silirəm amma mənim bu layihə saçdırması məni bilim nələr elədim. Gəldim bura. 3x y - y. A baxam bax 2x + y burada da var, burada da var. Onda bunların kəsişmə hissəsinə bax bu hissəyə 2x + y-ni də yazacağam. 2x + y-ni də ora yazdım. Artıq sildim ki mən bunu yazdım. Qaldı 3x - y ilə 5x - y. Deməli bu 3x - y A-ya aiddir. Düzdür? 3x - y A-ya aiddir. O yazım yalnız A-ya. -yə. Yəni ba, buradaki, biləm, o kəsişməsinə yox, bax A-nısa yazıram. 3x - y. Burdakı onu bir dənə o 3x - y-sinin burdan ki yazmışam. Ha. Hə? Bax burdakı 5x - y vurğu isə B-yə aiddir. Yalnız B-yə. Yəni hər ikisinin ortaqıdır. Bu 2x + y hər ikisinin ortaqıdır. Ortak olanlar bax bu hissəyə yazdım. Ortak olmayanlar bu yəni. Bax doğrun da bax boş a-nın içinə baxmasınız ki, a-nın vurğularına də baxmaq süzüsüz. Bax a-nınla x, y, y, yəni xy kvadratı, doğrun da bax xyy və a-nın da sona var. 3x - y * 2x + y, bax 3x - y * 2x + y. Doğrun hamısı a-ya aiddir. Ay, ay, B üçün də eyni məntiqdə bax B-nin içinə baxırsüz. xyx yəni x kvadratı y, x, y, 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 x, y, y aba x vur x vur y, yəni x to y vur 2x üstə gəl, y vur 5x - y. Doğrudan da e, b çoxluğunun elementləri bayaqki çoxluğun daha daha doğru, doğru çoxadının vuruqlarına bərabər oldu. Yəni e, də cavabımız oldu bu. Bu necəncə testləyirdik, gəldik hələ çıxdıq. 49-cü bu şəkildə şey tez nəsstisəm ərliyə davam edəcəm. 49-cü testin cavabı da məlum oldu. Deməli x, y və 2x üstə gəl, y bunların ortaq elementləridir y3xy a-ya aiddir, yalnız a-ya, yəni xla 5x y də yalnız b-yə aiddir. Deməli, bunu bu şəkli təzədən açsaq keçək 50-ci testimizə, qələm qaldı edim. 50-ci test. Deməli, burda nəisə belə bir çoxluq verib ki, bu çoxhədlinin vuruqları a Qabaq hə, kimdə? Bu da çoxluğun vurğuları, B çoxluğun elementləri, soha çox adillərin vurğularını, çoxadilləri vurğu ilə ayırın və Euler Venn -e diaqramını doldurun. Bax bunu əziyyət çəkəcək, -çəkə çəkə çətin suallardan biridir. Çətin dədir. Proqso belə deyim. Beyni yoran, vaxt aparan suallardan biridir. Səhv eləmə ehtimalı ola bilər, çünki işlədikcə çaşa bilərsiniz. Bunu özünüz öz bir dəftər qaran da, gödəftər qaran götürüb işləyin. Çətin də olsa baş üstün durun. Yazın, quturun. Sonra videoda mən izahı verəcəyəm, demişəm. Dərin hər birini izahını verəcəm ə ona görə özünüzdə saxlayın, qoy beyniniz inşaf edəs. Çalışın səhv eləsinizsə, onu saxlayın, amma təmiz onu bitirin, qtarın. Sonra video izahının ardına baxıb-baxa, gedin ki, görün harda düzəlişimiz harda səhvimiz. Düzəlişimizsə əmin olacaqsınız ki, əslində bu mövzunu tam dərk edədiniz. Səhv eləmizsə də səhvünüzü başa düşəndən sonra yenidən mövzunu tam dərk edəcəksiniz. Hə, yenə baxırıq burada. Hər üçü üçün AB var. O öz yerində AB-nin çıxarçı-poz qüvvətlərinə baxaq a^4 a^3 a^2 ən vacı a^2-dir, yəni a kvadratı çıxır. B ən vacı B-dir. a kvadratı b-ni çıxardıq ortaq vuruğun mötərizə xaricinə. Mövzən də qalır 6 a kvadratı, çünki a kvadratı b-ni 6 a kvadratı olur 6 a^4 b, bunu verir. Çıxılsın a kvadratı b-ni nəyə vursaq, a-ya vursaq a kub olur. B-dir burada. Burada isə b kvadratı. Deməli bir dəfə b olmalı idi ki, b-yə vuranda yəni abni abni a, a, a kvadrat b-yə vuranda olur a kubu b kvadrat. Burda kimi çıxılsın a kvadrat a kvadrat buna işimiz yoxdur. Bu b kubudur. Bu b-ni b kvadratına vurmalıyıq ki b kubunu versin. Ha bu zür yazdım. Yazandan sonra da a kvadratı b qalır öz yerində vurulsun. Bu mötərizənin aşağıda yazaq ki aşağıda yazaq ardını. Mötərizənin ardını bax bu, bunun, bax bu, bunun ardına aşağıda yazıram. 6a kvadratının onsu işim yoxdur, bunu yazdım. Bu ab-ni necə parçalasaq bizim üçün daha uyğun olar. 3 2 əla. Deməli belə yaza bilərik Çıx, -3 ab üstə gel 2 ab. -3 ab ilə 2 ab-ni toplayanda -1 ab eləyir, düzdür? Bunu bucbur yazdım hələ -b kvadratını da köçürdüm. bərabərdir buyur burada yazaq bərabərdir a kvadratı b vurulsun bax bunları cüt-cüt qruplaşdırıram -cüt bax bu x üçün 3a-nı üç çıxardıram ortaq vuruq kimi mötərizənin xaricinə 3a-nı 2a-ya vuranda 6a kvadratını verir çıxılsın b 3a-nı b-yə vuranda bu 3ab-ni verir üstəgəl bu x üçün də b-ni hələ ortaq vuruq kimi mötərizə xaricinə çıxardıqam b-ni 2a-ya vuranda 2ab-ni verir çıxılsın b-ni b-yə vuranda b kvadratını verir bərabərdir. Bərabərdir. A kvadratını B-ni də bayaqlar yazdığımız kimi A vur A vur B kimi yazaq, vurulsun. Bu ikisi üçün ortaq vuruq göz 2A - B-dir. Ortaq vuruq kimi 2A çıx, - B çıx mötərizə xəyizinə vurulsun. Mötərizənin içində artıq bunları görmürəm. Nə qalıb 3A, bir də üstəgəl B qalıb. Onları yazıram mötərizənin içinə. 3A + B Bu A çoxluğunun elementləri oldu. Yəni vuruqlara ayırdıq bu vuruqlar, çünki çünki deyil, bax bu çoxaldığın vuruqlar A çoxluğunun elementləridir. Bax bunun üstünə ox qoyum yazdım ki bu A çoxluğunun elementləridir. Eşlik digər üçün bunlarda hər üçündə AB var. AB-ni ortaq vuruq kimi çıxardıq mötərizə xəzinə. A-ların qüvvətində baxım A³ A² A, A ən bacısı A də hələ mən də A-nı çıxardmışam. B² B³ B⁴ ən bacısı B²-dir. B²-ni çıxardıram. AB² vurulsun. 10 onu yazıram o oh, heç. Burda a kubudur, məndə a-dır. Onda a-nı a, a kvadratına vurmalıyəm ki, a kubunu versin. Burda b kvadratı, məndə b kvadratı da bura heç nəyə vurmuram. Çıxılsın 3 va 3 a, a kvadratı b kubudur. Bizdə isə a-dır. Onda a-nı a-ya vurmayım ki, a kvadratı olsun. Bir də b olmalıdır, çünki b kvadratını b-yə vuran da burdakı b kubunu versin. Çıxılsın ab üstü 4. ab kvadratını b kvadratına vursan ab üstü 4-ü verər. Bax bunu bucurl yazdıq. Yazandan sonra mən bərabərliyi qoymayım da burda yazsam a b kvadratı vurulsun indi e, bunu parçalamalıyam və sonra vuruqlara ayırmalıyam 10 a kvadratını köçürürəm 10 a kvadratı indi bunu düşünək 5a 2a əla 10 a kvadratını bura yaza bilərəm + yox çıx - 5ab + 2ab çünki Bu mənfi 5 a b 2 a b'ye gəlir. Bizi mənfi 3 a b'ye verir. Eyni şeydir. Çıx b da köçürdü. Bərabərdir. Bərabərdir. A b kvadratı vurulsun. Cüt cüt. Bax bu ikisini bir e, Bunlar için orta vuruq 5 a'dır. 5 a vurulsun. 5 a'nı nesaya vursam? 2 a'ya vursam 10 a kvadratını verecek. Çıxılsın. 5 a'nı b'ye vursam. Bu 5 a ni verecek. Üstüne gel. Bunlar için de b'ni orta vuruq. Kimi ötürüzü xaricini çıxardıran bu ikisi için. olur b vurusunun 2a 2ab-ni verir x-sın b-ni b-yə vuranda b, b, b kvadratını verir. bərabərdir bərabərdir ab kvadratını belə yazaq a vur b vur b çünki b kvadratı deyildi vurulsun. bunlar üçün ortaq vuruq 2a-b-dir. Çıx 2a-b çıx çıxır mötərizənin xaricinə vurulsun. mötərizənin içində artıq bunları görmürəm, bunları yazıram. 5a + b-ni 5a + b. və səbəb vuruqlarla ayırdım. Bu vuruqlar da B çoxluğunun nəy olacaq? Elementləri olacaq. Assalam. Yenə də bayaq kimi birinci çoxluqlarımızı çəkək. Bu olsun A çoxluğu, bu olsun B çoxluğu. Atdan yazaq. Bu A, bu B. Yenə də bayaq kimi qələmi göy eləyim, göstərim süz elementləri rahat görəsiniz diyə. Deməli, bax A çoxluğunun elementləri bunlardır. Bax bunlar. B oxlunda elementləri bax bunlardır. Bax bu vuruluqlar. Yox oxla da yazmışam B. İndi birinci bura ortasını doldurduq da, düzdür? Bax buranı, ortanı və ortaqları bura yazdıq. Bax burada A var, burada da A var. A hər ikisinə aiddir. Yazdım bax bura. Bu bax bu aralığa. Görsüz? Burada B var, burada da B var. B-ni də yazdım bura. Elə yanına yazım da yer çoxdur məsəl. Və düzdür? AB hər ikisinə aiddir. Bunun a-sı təkdir, təkdir deməli a çoxluğuna aiddir, təkcə yalnız a çoxluğuna aidd olundu bu tərəfdə yazırdıq aypara kimi şəkildə. Bunun da b-si yalnız b çoxluğuna aiddir, bunu da yazdım bura. Gəldim sonra baxdım ki, bunun 2a - b-si ilə add çoxluğunun, bunun 2a - b-si ortaqdır, onda 2a - b-ni yazdım bura. Bunun 3a + b-si təkcə a çoxluğuna aiddir yazdım bura. Bunun da 5a + b-si təkcə b çoxluğuna aiddir yazdım bura. Və salam. Necə idi? Yazı yazın gəlir, sıxırıq aşağı. 50-ci testə. Hə? 50-ci testin cavabı da oldu bu formada. Yəni ortaq bunların hissəsində yazırıq AB ilə 2A - B-ni sol tərəfə, yəni yalnız A çoxluğunda A ilə 3A + B aiddir, yalnız B çoxluğunda B ilə 5A + B aiddir. 50-nə də işimiz bitdi. Bu şəkli tərsinə açsam, çünki bu boyda şey silənə kimi, şəkli tərsinə açmaq daha rahatdır. 50-ndə işiniz bitdi keçirik 51-ə. Nəsə belə bir çoxhədli verilədik bu çoxhədlinin vuruqları a, başqa çoxhədlinin vuruqları b, bu biz çoxhədlinin vuruqları c çoxluğun elementləridir. Çoxhədllərin vuruqları ayırın və Euler-Vin diaqramını doldurun. Bax buralar. Problem yoxdur, qorxuducu gəlməsin üstə. Başlayıram. Bu bax x-5-in kvadratı - 9 hələ 3-ün kvadratı deyə. Bunu birbaşa burada vuruqlara ayıraq. Görürsüz, nəyisə qala çıxsa nəyisə kvadrat. Nəyisə bir dəfə x-5 ilə 3-ü çıxsa bir dəfə toplayacağıq bunları. Deməli x - 5-dən 3-ü çıxanda olur x - 8. Daha uzatmalım. Və -5 - 3 yazmıcam. -8 olacaq də. Vurulsun. Bir də x - 5-in üstünə 3 gələcək. -5 ilə 3 toplananda e, -2-ni verəcək. Yəni ki x ba, alacaq, ba, bir də -2. Bax bunu vuruqları ayırsam olacaq belə. Bu nədir? Bax bunun vuruqları A çoxluğunun elementləridir. Bir də ox qoyum yazım ki bunlar A-ya aiddir. Gəldim bax bunu indi. Bax bu çoxhədlinin vuruqları ayırmalıyam. Bax bunu. Bunun da vuruqları B-yə aid olacaq. x x³ Bundan sonra üçü içində x ortaq vuruğu da x çıxardım mötərizə xaricində x vurulsun. x2 - 5x + 6 düzdürmü? Bərabərdir. Burada x vurulsun x2 - 5x + 6 üçündə daha uzatmıram. Burada hələ Vieta teoremi ilə və ya x2 - 5x + 6-nı 0-a bərabərimlə köklərini tapa bilərsən. O x-sı 1 kök vurulsun x-sı digər kökdür. Bu qaydanı artıq bilirsiz. Bunu 0-a bərabərsiz köklər çıxacaq. 2 ilə 3 bilən 3. Yəni ki, bunu e, bu vuruqlar alacaq x - 2 kökün birisi vurulsun x - digər kök. Yəni ki, 3. Bax bucur e, açılacaq, ta, uzatmaq istəmirəm. Bu da aid olacaq b çoxluğuna. Yəni bu vuruqlar da b çoxluğunun elementləridir. Bax bu, o, bunlar. O, bunlar. Bunlar. Yaxşı. O, qara olmasın desildi. Qaytsam olsun buralar göy ilə göstərəcəm tezdan narahat olmayın. Gəldik bura x kvadrat - 9. X kvadrat - 9 da bilirsiniz də x - 3 vurulsun x + 3 deməkdir. Bu da C çoxluğunun elementləridir deyiblər bizə. Bax ösdürdük ki C çoxluğunun elementləridir və salam. Söydü ki bunu çin doldurun. Heç bir problemi yoxdu ki bizim üçün. Bax birinci görən ki burada A ilə B-ni bax bu A çoxluğunun çevrəsidir. Bu da B-dir. Bax bu da A ilə B-nin kəsişməsidir. A ilə B-nin kəsişmə kəsişməsini birinci doldurmalıyıq. Yəni ki həm A-ya həm B-yə aid olan vurğuları bura yazsın. Yani, bax A-nın vurğuları x-2, x-8dir, B-nin vurğuları da bunlardır. x, x-2, x-3. Və bu x-2-lər var ha, bu x-2-lər həm A-ya, həm B-yə aittir. Ona görə bura x-2-ni yazsıyırıq. x-2. Amma bu x-8 təkdirsə A-ya aittir. Onu yazsın bura x-8. Daha buna bu bizə lazım deyil. Bu x-nə, x-3 isə təkdirsə B-yə aittir. Bura yazıram x və x-3. A, B-nin içini doldurdum. İndi keçirəm B-nə C-yə. B ilə C-nin ortaq bir hissəsi var, görürsüz? B ilə C-nin. Görək silməzdim, əlbəttə yox. Yox, silsəydim üstündən görərdim. B ilə C-nin də ortağı x-3-dür. A, onda bunu bu cür doldurmalı deyildi. Mən tələssim, bir dəqiqə. Goy birinci ortaq hissələri dolduraq, sonra içini dolduraq. Bir dəqiqə, bir dəqiqə. Bax, birinci ortaq hissələri dolduraq. A ilə B-nin ortağı nə idi? x-2 idi. Həç çəkmə üstündəki B-nin qarışmasın. x-2. Va, A-da var, B-də var. Bunu doldurdum. Buraya yazdım x-2-ni başqa ortaqla yoxdur. So B ilə C-nin ortağına baxın. Burada x-3 var, burada x-3 var. Bu B ilə C-nin ortaq hissədir. Bura da axı orada da x-3 yazıram. Hə, ondan sonra indi artıq qalanları bu hissələrə dolduracağıq. Yani, bax A-da nə qaldı? x-2-ni yazmışam axı artıq burada A-nın içində x-8 qaldı. Onu yazısam A-nın digər tərəfinə. B-də x-2-ni yazmışam, x-3-ü yazmışam. Bu tövüşü B-nin içində də olsa, bax bu tövüş B-nin içindədir. x-2 və x-3-ün onun içindədir. Bir dənə qaldı. Bax x-ı kim yazmışam? x-ı yazmışam. Bir dənə x qalıb da. X-i də burada boşluqda bir yerə yazdım. Düzdürmü? Keçdim C-yə. C-də x-üsü gös var. Burada yazmışam. Bax C-ni silibdə x-3. Düzdür? x/3 qalıb. x/3-ü də yazıram bura. Və salam. 51-ci testin cavabı da olur bu formada. Yəni x-8 solda kəsişmələrində A ilə B-nin x-2, ortasında x B ilə C-nin kəsişməsində x-3, ən sağda yəni yalnız C-yə aid olan isə olur x^3. 51-lə də işimiz bitdi, keçdik 50-yə, o da 10 taydı. Özümüz e, özümüz elməyə e, çalışın, sonra izaha baxın mütləq şəkildə. Yenə də vuruqları ayıracağam. 16-nı 4-ün kvadratı kim görsə, nəyisə kvadrat çıxdı, nəyisə kvadrat. Nədir? Bir də bunları çıxıram, bir də toplayıram. Və salam. x-7-dən çıxsam 4-ü olacaq x-11, çünki -7 - 4 = -11 verir. x-7-nin üstünə 4 gəlsəm olacaq x - 3. Çünki -7-nin üstünə 4-ü gələndə -3-ü verəcəyiz bizə, x-3 olması düşsək. Bu bu vuruq, bunun vuruqları, yəni a çoxluğuna a aiddir. Çünki deyirlər a-ya aiddir. Gəldim indi bunu vuruqlara ayırmaq istəyirəm. Burada da x-i ortaq vuruq kimi bax burada mötərizə xaricinə çıxardıram. Qalır mötərizədəsinə x kvadratı - 8x + 15. Düzdür? Düzdür. E, bərabərdir x vurulsun. İndi bunu da vuruqlara ayıraraq e, mən Vieta teoremindən gəlirəm. Sifıra bərabər elayıb köklərini taplıb x - 1-ci kök vurulsun x - 2-ci kökümü yazırsınız. Vieta teoremindən baxıram, 3-ü 5-ə vuran da 15 elə, deməli bu kökləri 3-nə 5-dir. Nə isə, deməli burada x - 3 vurulsun x - 5 kimi yazdım. Sual Bu da bax bu vuruqlar da B çoxluğunun elementləri oldu. Çünki demişlər ki, B son elementləridir. X - 25-də su kimi bilirsiz, x - 5 vurulsun x + 5 deməydi. Bu da C çoxluğunun elementləri oldu. İndi gəlirəm bunun içini doldurmağa. Birincisi e, ortaq hissələri doldurursan. Bax bu A ilə B-nin ortaq hissəsini göstərir. Burada B ilə C-nin ortaq hissəsini göstərir. A ilə B-nin ortaq hissəsi üçün baxıram. Bax burada x - 3 var, burada da x - var. Başqa ortaq elementləri yoxdur. Deməli bax bu hissəyə x - 3-ü yazıram. B ilə C-nin ortaq hissəsinə də baxıram, B-nin elementlərinə baxıram, C-yə baxıram. Görürəm, aha, B-də x-5 var, C-də x-5 var. Onda x-5-i də bu ortaq hissəyə yazıram. Sonra qalır burada yalnız A-ya aid olanlar. Bax, x-3 yazmışam, x-11 qalıb. Yəni bu heç, ne, heç bir toxluqla kəsişmir, yalnız A-ya aiddir. Yazdım bura. Yəni bunlarla canımızı qətardıq. Gəldik B-yə e, baxmağa. B-də x-3-nə, x-5-i yazmışam. Bax, fikir verin bu b oxluğun içində görüsən ha x-3 burada x-5 burada yazmışam. Onda bir dənə nə qalıb? x qalıb da. Bu x təkdir, yalnız b-yə aiddir. x-i də bura yazdım. Gəldim c-yə, x-5-i görsən ha c-nin içində onu da yazmışam, x-5 düşüb içünə. x+5 qalıb qəldinə, x+5-i də bura yazdım. Assalam. 52-ci testlə də işimiz bitdi. Burada da x-11 solda x çıxılsın e, 11 də həsl oldu. X - 3 A ilə B-nin kəsişməsi, X yalnız B-yə aiddir. X - 5 B ilə C-nin kəsişməsidir. X + 5 də yalnız C-yə aiddir. Burada artıq süz toxuluqlar mövzusunda yaxşı bilməlisiniz. O da çətin mövzu deyil. Onlar gələcəkdə keçəcəyik. Belə kanalda var sırf izahları, amma sıfır test top səviyyəsində izahlarını yavaş-yavaş atdım, atdım, getdikcə keçsici narahat olmayın. 53-cü test diaqramda verilənləri əsasən çox asandır vururlar. Bu çox asandır. Diaqramda baxsanız çox asandır. Bax x üstü a. Di bu çoxhadli vurugla ayrılıb da, düzdür? Çoxhadli bu x üstü a. a-nı əslində bizə verib də. a-nın hündürlüyünə baxın 5-dir. Versəm a-nın yerinə 5 yazıram. üstə gəl b. Ha b-ni də verib də mənə. b hündürlüyü necədir? Baxın 8. Deməli b-nin yerinə 8 yazıram. üstü c yazıblar. c də ki hündürlüyünə baxıram 2-dir. Bax buradan baxın 2-dir. Görürsüz. Belə ki yəni, c-nin yerinə 2 yazıram. ve üstü C daxı 8 üstü 2 yazdım. Vurulsun. X, X ile işim yoxdur. Çünkü X'i vermiyorlar. Üstü D. Üstü D. D'deki neyse de hündürlüğe bakıyoruz. 2'dir. X kvadratı. Ve sen burada X üstü 5 üstü de gel. 8'in kvadratı olur. 64 X kvadratı. Düzdür. Burada e, x üstü 5, x üstü kvadratı, x kvadratı, x kvadratı ortağı vurur kimi sıxırma ötəzəyən xaricin. x kvadratın x kubuna vuranda x üstü 5'i verir. x kvadratın 64'e vuranda bu 64 x kvadratını verir. Bundan sonra da x kvadratı vurulsun x kubu üstə 64 x kubu üstə 4-ün kubu demək idi axı 4-ün kubu 64-ü verir də. Onu gördü məən bunu necə yazıram? x üstə 4 vurulsun burada toplamadsa burada x ilə 4-ün fərqinin natamam kvadratı, yəni x kvadratı çıxsın bunların hasilidir. 4 ilə x-in hasili 4x da ikisini tapmırıq. üstə 2-ci həddin yəni ki 4-ün kvadratı. Və salam. Kimisdi bunu vuruqlara ayırın ayırdıq. 53-cü testin albu doldu x kvadratı vurulsun x üstə 4 vurulsun x kvadratı - 4x üstə 16. Həll üçün də işimiz bitti. 54 də bax onun təyidir, çox rahat. x üstü a. a-nı bizə veriblər ki 6-dır. Bax görürsüz hündürlüyü 6-dır. Çıxılsın b. B-mizin hündürlüyü 8, yəni b-nin yerinə 8 yazacağıq. Üstündə c olmalıdı. C-nin də hündürlüyünə baxıram 2-dir. Bax soluna baxanda görürsüz 2-dir. Yəni 8-in kvadratı vurulsun x üstü d. x üstü de. d. D'nin de hündürlüğüne bakın kubdur da. 3'dü. Yani x'in kubu. Bunu biraz sadeleştirelim. Olur x üstü 6 çıx. 8'in kubu 64 değil. x kubu da yanında. Ve bunun için yine de x kubu orta vurur ki mötezden xaricine çıxır. x kubunu x kubuna vuranda olur. x üstü 6 çıxırsın. x kubunu 64'e vuranda olur. 64 x kubu. 64'ü yani 4'ün kubu kimi görsünüz. Ne olacak? X kubu vurulsun. X kubu çıx 4'ün kubu. Yani X çıx 4. Burada çıkmazsa diğer tarafta toplama. x ilə 4-ün cəminin kvadratı, yəni x kvadratı üstəgəl bunların hasili, ta kimiisini tapmırıq, nəhatımın kvadratda. Üstəgəl ikinci həddin kvadratı, yəni 16. 54-cü testin cavabı da oldu. x kubu vurulsun x - 4 vurulsun x kvadratı üstəgəl 4x üstəgəl 16. Bunla da işimiz bitdi, keçdik 10-cu şəklimizə. 7 dənə test qaldı bu mövzuda. Aşağı səbrinə gəlməyə çalışıram. Uzunuzad -uzun -uzun testlərdir amma səbrinə gedirik bacardığımız qədər. 55-ci test. <laughs> Euler Venn diaqramında A çoxluğunda, B çoxluğunda vuruqları verilib, ifadəsinin qiymətini tapın. E, Bir də özüm sürətli oxudum, qoy sizin üçün, üçün də oxuyum. Bilirik ki, Euler Venn diaqramında diaqramı görürsüz burada, ikidən çevrən kəsişdirilə bu E olub Euler Venn diaqramı. Bir A çoxluğunda bax bunun B çoxluğunda isə bunun bu çoxluğunun vuruqları verilib. Yəni ki, bax bu x kvadrat üstəgəl bx üstəgəl c dedikləri dedikləri çoxadılın vuruqları budur. Yəni mən bunu vuruqlara ayırsam belə olacaq. x - 3 vurulsun x + 1. Üçüncü vurğulaba a, a çoxluluq içində bunlara aidd də axı. x - 3 vur x + 1-ə bərabərdir bu x kvadrat üstəgəl bx üstəgəl c dedikləri. Hələm qoy bunu həll eləyim, sonra digərinə keçsəm əgər bu buna bərabərdirsə, onda burada çətin bir şey yoxdur ki, bax biz bunu x kvadrat üstə b hə, x, x üstə gəl c değildi. Hə, elə bunu açsam belə. x - 3 * x + 1-i açsam, burada açsam. x - 3-ü buranda x + 1-ə 1-1 vurca üstə, bir, üstə məxfəhəlləmə çağıdısam ki, sürətli olsun. x kvadratı - 3x o da x olacaq - 2x + 3. Bax bu, bu formada açılacaq formada, yəni vurub açanda o sıradaca gəlir. x - 2 * 3 - 2x - 3 olar. Bunları bir-birinə vuranda. Bu da hələ bu x + b x + c-yə bərabərdir də. Yəni deməli burda x-in əmsalı -2-dirsə, burda x-in əmsalı b-də axı. Deməli burda nə artıqsan ki, b -2-yə bərabərdir. Bax burda c-nin yerində -3 var. Burda müsbət c idi, burda -3 var. Deməli c də -3-ə bərabərdir. B ilə c-ni artıq tapdın sən. İndi gəlsən bura. Burada deyir ki, bu b çoxluğunda, bax bu b çoxluğu da budur. B çoxluğunda Bunun vuruqları yazılıb x^2 + mx + n-in 10 dəstə burax x^2 + mx + n onda deməni nəyə bərabərdir? Vuruqlar x + 1-dən x + 8-ədirsə, bunların hasilinə. Yəni x + 1 * x + 8. Bunları bir-birinə vurmağı artıq bilirsiniz, bir-birinə vurub açsınız. x x-lə vuranda x, e vuran x kvadratı, 1x 8x olacaq 9x + 8. Məntəsiz açdım da, vurub açanda sadələşdirəndə görürsüz ki, bunu alırsınız. Onda yenə də baxırsınız ki, burada m-ə e, müsbət 9 deyiblərsən çünki sol ona sağ bir-birinə bərabərdir. Burada m isə burada 9 isə deməli m-in yeri də 9 olmalıdır. Burada müsbət n-dir, burada müsbət 8-dir. Deməli n də 8-ə bərabər olmalıdır. Biz də görəndə soruşulur b * m + c * n. B-miz nəcisdir? Bax bu tapmışdır da. Mənfi -2 m-imiz 9-dur. Yəni -2-ni vurdum 9 oldu mənfi -18 + nə? c * n. C -3-dür, n müsbət 8. Mənfi -3 də 8-ə vuranda olur mənfi -24. -18-nə də -24 toplanda cavab olur mənfi -42. 55-ci testin cavabı da oldu Mənfi -42. Siləy bunu yəni silinir belə, so kəsək 56-ya. Silindi, 5 də budur. Keçdik 56-cı testimizə. Bax bu testdə, bu da onun kimidir. Eyni formada bax x kvadratı üstəgəl bx üstəgəl c bərabər nəyə? Diki a çoxluğunda bax bunun b çoxluğunda digərinin vuruqları verilib. Yəni a çoxluğunda bax bu da x Əgər x kvadratı b x + c-nin vuruqları budusa, x - 5 ilə x + 2-dirsə, deməli x kvadratı b x + c nəyə bərabər olmalıdır? x - 5 vurulsun x + 2-yə. Bax burada yazsın birbaşa cavabını bura yazın. Bunlar da bir-birinə vuranda vurub açanda belə bir şey alınacaq. x kvadratı - 5x + 2x - 3x - 10. Bax bu formada bir şey alınacaq və burdan da rahat müqayisə ilə görəcəksiniz. Bax bu x-nin əmsalı müsbət b idi, burada isə x-nin əmsalı -3-dür. Deməli b = -3-ə Bağ, sərbəst səddimcə idi, burda isə -10'dur. Deməli C də bərabərdir -10-a. B ilə C-ni tapdıq artıq. Gəldik digərinə. x^2 + mx + n. Di ki, bax bu da bu çoxhəddinə vuruqları v çoxluğunda yazılıb bax burda. Bunu da vuruqlar x^2 ilə x^7-dir. x^2-ni də x^7-yə vuranda onda bu bunla bərabər olmalı da. Alınacaq x^2 + 9x + 14. Qurup açanda özünüz görəcəksiniz. Burda m-in əmsalı, görəsən burda x-in əmsalı daha doğrusu m-dir, x-in əmsalı 9-dur. Deməli m hələ müsbət 9-a bərabərdir. Sərbəst səd n-dir, sərbəst səd 14-dür. Deməli burda n yerində 14 olmalıdır. Sual nədir? b vuruqlu m. Bax b-imiz -3-dür, m-imiz 9-dur. -3-ü 9-a vurduqda birbaşa -27. Üstə gəlsin nə? c vuru n yazıblar. c vuru n. c-ni -10 tapmışam, n n-i 14 tapmışam. -10-u 14-ə vurduqda olur Mənfi -140 -140-a da -27-ni toplaanda olur mənfi -167. 56-cı testin cavabı da oldu mənfi -167. Bunu da sile. Keçək 57-ci testimizə. Deməli, bu sualın vurğu ilə ayırın. Bu artıq sizin üçün çox asan olmalıdır. Amma yenə də istəyirsiniz özünüz biraz düşünün. Biraz düşünün, sonra izaha baxın. Baxın, daqlı bir şey düşünmüsüz də indi e, baxmaq siz düz daqınız səhv daqınız müqayisə eləmək üçün çaşdırım da özümü mən bax mənfi y kvadratını birinci yazsın yerlərini dəyişəcəm rahat görəsiz üstəgəl 36x kvadratı bax bunun yerini dəyişdim mənfi y kvadratı 36 kvadratı atdım bucaq üstəgəl 12x üstəgəl 1 bucura yazdı bucura baxanda nə isə görə bilirsiz bu 6x in kvadratı bu da 1 in kvadratı bu mənfi y kvadratını yerəm yazım bununla işim yoxdur üstəgəl mən bunu bax mən bunu bax bu üç tərəfini probeləməksəm göm ödəyirəm. 6x bu da 1 və 6x + 1-in kvadratı bunu vermir. 6x-in kvadratı 36x kvadratdır. Bunların hasilinin 2 misli 6x-i 1-ə vuran da 6x-in 2 misli 12x + 2-ci həddin kvadratı, yəni 1-in kvadratı 1. Deməli hələ bu imiş. Və salam. İndi mən bunu bucur yazsam. Bunları da yerini dəyişsəm belə 6x + 1-in kvadratı -- y kvadratı. Bucur yaza bilərəm də, yaza bilərəm. Görürsüz kvadratlar fərqi görürsüz burada. Onda bu necə olacaq? Bir dəfə bunları bir-birindən çıxıram, bir dəfə toplayıram. Yəni 6x + 1-dən bir dəfə y çıxıram vurulsun 6x + 1-in üstünə y-i gətirəm. Bir dəfə bunları çıxıram, bir dəfə e, bunları toplayıram. 57-ci testimizin cavabı da olur 6x + 1 - y * 6x + 1 + y. -y. Buna heç vaxt səhv deyə bilməzsiniz. Amma istəzsəz kitabın arxasında çox vaxt yazanda hərfləri ardıcıl yazırlar. Yəni ədədi sıranı saxlayır. Siz də belə yaza bilərsiniz. 6x - y ^ 1 burusun 6x + y = 1. Belə də yaza bilərsiz. 57-də işimiz bitti də. Lütfən siləy. Gəlin isə gedin. Keçirik 58-ə. E. 4 dənə qalıb. Ümid edirəm ki, hamısının başa düşə gəlmişik, başa düşə gəlmişik. Arasında setinlər də var. Təbii ki, amma diqqətlə qulaq asıb özünüz də başınızı işlətməyə çalışsaz, hamdəyə gələcəksiniz. 58-də də bax eyni formada bax bu üçünü 1 götürəcəm yazıram bax 49a kvadratı + 14a üstəgəl 1 - b kvadrat bax bu üçünü 1 yazdım sonra -b kvadratını yazdım Bu üçənə baxanda rahat şəklində görməsə bu 7a kvadratı bu da 1-in kvadratıdır yəni mən burada 7a üstəgəl 1-in kvadratını beynimdə yoxlamalıyam 7a kvadratı verir bizə 49a kvadrat buna hasilin 2 mislidir 14a-nı ikinci həddin 1-in kvadratı 1 edirəm əla elə bu bu imiş vursun b kvadratını onda köçürtdüm bərabərdir. Yenə yəni, də baxaq ki, bir dəfə bunlara çıxıram 7a üstə 1 çıxıran bir dəfə b-ni vurulsun vurulsun. Bir dəfə 7a-nı və 7a üstə 1-nin üstünə b-ni gətirəm və samı vuruqlara ayırdım. Sadə hərfləri daha əvvəli yazım deyə va burda 7a - b-ni atıb mən əvvələ üstə 1 axıra, hədədə axıra yazıram. Vursun burda 7a üstə b üstə 1. B-ni bucaqtdım, bir də axıra. Attım. Ənza yəni, var, arxada belə-belə bilərlər çox yox. Ki 7a - b + 1 vurulsun 7a + b + 1. Və salam. Bunla da işimiz qapandı. Testi də 58 idi də. 58-də də işimiz bitdi. Bir dənə bunu istəyim. Keçək 59-cu testimizə. Qələmi götürdüm. 59-cu test. Bir ki, Eyler Venn diaqramında A bərabərdir belə bir çoxhədli və B bərabərdir bu çoxhədllərin vuruqları verilib. Yəni A çoxluğunda bax bunu vuruqlara ayıracağam, bunun vuruqlarını veriblər. B çoxluğunda da bunu vuruqlara ayıracağam, bunun vuruqlarını veriblər. Sonra suala baxsınız, problem yoxdur. Bizim əsas işimiz birinci gələn vuruqlara ayıraq, sonra rahat başı düşsəsiniz. Onda bunu vuruqlara ayıracağam. Bu a-nın içindəki vuruqlardır da, a-nın içinə yazıblar bunun vuruqlarını. Görün bu vuruqlar nədir? Bunu vuruqlara ayırmaq üçün bir tərəfdə sakit başla səliqəli köçürürəm. x³ + 2x² - 9x - 18. Çox asandır burada. Qeyri-adi hesablamaya ehtiyac yoxdur. Elə bax bu x üçün x²-ni ötdüzə xarizə çıxartsam, x²-ni x-ə vurduqda olur x³, üstə gəl x²-nin 2-yə vurduqda olur 2x². Düzdür? Rahat çıxsın. Bundan sonra da -9-u çıxatdım mötərizə xarici. -9-u x-a vuran da olur -9x. -9-u müsbət 2-yə vuranda olur -18. Əla. Hər x üçün ortaq vuruq x+2-dir görürəm. x+2-ni çıxatdım ortaq vuruq kimi mötərizə xaricinə götürdüm hər ikisində. Və bu çıxıbsam mötərizə xarici də x kvadratdan -9, yəni x kvadrat -9 qalır. Burdan da x+2 vuruqlu x-9-u yazırıq. x-3 vuruqlu x+3 çünki bu 3 kvadrat deməkdir. Bunu bucurlar yazandan sonra və deyir ki, a çoxluğunda bunun elementləri göstərilir. Bax, daha doğrusu bunun vuruqları göstərilir, baxın. Və ba, x - 3, x + 3, bax bu verilirlər toğrunda x + 3. Deməli bu x + c də budur da. x + 2-dir. Düzdür? Deməli orda buradan rahat şəkildə təyin edirəm ki, c nəyə bərabərdir? 2-yə bərabərdir. Mən buradan c-ni 2 tapdım. Çünki axırda məndən m + a + c cəmini soruşurlar da. Gəlin bunu silim, çox yırtdım. c-ni tapdım bunu yadda saxlayıb. C-ni kitabda çox da rahat oldu. Sadəcə vuruqlara ayırdım. Gördünüz, çox rahat şəkildə gördüz. Bir kənarda yazım C 2-yə bərabərdir. Bu bir kənarda qalsın. İndi gələm digərini vuruqlara ayırmağa. Amma indi digərini vuruqlara ayırın deyəsiz ki, mən bunu necə vuruqlara ayırım? Burada m bilmirəm axı hansı ədəddir. Deyirəm <coughs> bu m-i bilmirsən, sədəcə bax yazıram bunu. x² + mx = 10 bərabərdir. <coughs> bax bu x üstə gəl c var ha bu da b-nin vurğudur x üstə gəl a da b-nin vurğudur düzdümuram hə? desən düzdürsən, düzdürsən çünki bu b çoxluğun içindədir əla bu c-ni də bax kitabmadıq deməli bunu vurğuqlarından biri x üstə gəl 2-dir vurulsun digəri də x üstə gəl a-dır çünki x üstə gəl c-nin x üstə gəl 2-yə bərabər olduğunu artıq bilirəm çünki c-ni kitabmışam bayaqlar tapmışdı təbii ki bunu əslində viet teoremi ilə çox rahat şəkildə görə bilirsiz çünki burada müsbət 10-dusa Burda a-nın yerdə 0.5 olduğunu çox rahat görə bilərsiz. Veyet teoremini keçsəm də mən onu başqa üsulla keçsəm çox rahat üsul olur. Ki sən burda görsən ki, çünki Veyet teoreminə görə bunlar burda nə olur? Köklərin hasilı olur da. Düzdür? Burda 2dirsə, yəni 2-ni 5-ə vurduqda 10 edir də bir sözlə. Amma indi mən o üsulla getmirəm. Vahi üsullarla getmirəm. Sıfır riyazi. Çünki burda bizdən riyazi həllini soruşublar. Ənəyət nə yazdılar yuxarıda? Ətraflı yazılı cavab tələb edən bölmədən. Ona görə də mən burda <coughs> Belə düşüne bilərəm ki, bax burda mən x-a, bax burda x-a -2 desəm, bu 0-a çevrilir və 0-ı da burada cavab hər nə isə olsun bura vuraanda cavab 0 olur. Düzdürmü? Deməli x-ə -2 verəndə bu tərəf 0 olsa, deməli bu tərəf də 0 olmalıdır. Çünki sol tərəf sağ tərəf bərabərdir. Mən də götürüb x-ə -2 verirəm, -2-ni kvadrat verirəm, müsbət 4. x-ə -2 verəndə -2n mə vuranda olur -2m / 0-a mənə yazsam üstə gəl 10 bu bərabər olmalıdır 0-a. Özsəlam burda da -2m bərabərdir 4-ü 10-a topla da 14, diqqət et, -14 kimi keçir. m də bərabərdir mənfi -14 - 2 bölünsün müsbət 7. Gələ m-ni tapdım. c-ni tapmışdın, m-i də tapdın, düzdür? Qaldı a-nı tapmaq, onu da tapmaq problem deyil başa. İndi həmin e, bu sətiri köçürürəm tezən. x² + mx4 də m də 7 idi axı, yəni 7x² + 10, mx² + 10 idi da. m-i də 7 tapmışam artıq. 7x² + 10 bərabərdir. İndi bunu vuruqlar armaq üçün heç nədir? Elə köklərini taparaq da ayıra bilərsən. Mən birbaşa köklərini taparaq ayırıram. Bu kvadrat tənlik kimi həll edis, bunun kökləri olur 2 * 5, -2-nə -5. Mən, mən, mən Vietnə getdim, siz başqa üsulla da gedə bilərsiniz. -2 və -5-i qaldı, müsbət 10-a, toplananda -7, əksəri müsbət idi. Bəli və e, bunun kökləri mənfi -2, mənfi -5 oldu. Vuruqları alarsam x çıxırsın, -2, yəni x + 2 - (-2) toplanır sıfırlanır. Burada x -ın digər kökü, yəni -5. x - (-5) də x + 5-ə çevrilir. Çünki çıxla mənfi yan-bayan onda + fırlanır. Bunları artıq bilirik. Və salam. Deməli bunun kök e, vuruqları x + 2-nə x + 5-dir. x + 2 onsuz da bu idi. Deməli x + 5-dir budur da. Deməli a də nəyə bərabərdir? 5-ə bərabərdir. A = 5, M = 7, C = 2 kitabdır. Məndə bunların e, cəmi soruşurdu. M-imiz 7 idi, üstə gəl A 5, üstə gəl C-imiz də 2. Bax, bunu da tapmışıq hər hansını. Bunların toplandığı cavab olur 14. 59-cu testin cavabı da oldu 14. Siləy bunu kəsək 60-cı testimizə. 60-cı test. Bu da 10 kimidir. Bu da 10 kimidir. Vuruqlara ayıracağıq. Və burda çox rahatdır. Elə bax bu bunu vuruqla ayıranda bu ikisinə bir baxın. X kvadratını çıxadıram mötərizə xaricə, mötərizədən sizə qalır x + 3 çıxılsın. Burda -4-ü çıxadıram mötərizə xaricinə, o bəd olur x + 3. -4x-ə vurduqda -4x olur. -4 üsəgə 3-ə vurduqda -12-ni verir. Bərabərdir. Hər ikisində ortaq vuruq x + 3-dür. x + 3 vurulsun mötərizədə nə qalacaq? Bunları yazmıram, qalanları yazıram. X kvadratına -4 qalıb. Yəni x kvadratı -4 qalır. Bir az da vurğular ayırsam, oca x/3 vurulsun x+4-ü -də, də mən x-2 vurulsun x+2 kimi yaza bilərəm. Çünki bu 2-nin kvadratı demək axı. Qız salam. İndi nə demişdi ki? Demişdi ki, bu a və b çoxhədlinin vuruluqları verilib, diaqramın əsasən hə, bayaqki kimi də bu a-dakı vuruluqlar, a-dakı vuruluqlar. Nədir? Bu çoxhədlinin vuruluqları. Bu çoxhədlinin vuruluqlarını da bilirəm də və x - 2, x + 2, budur doğruna biz x - 2 üstəgəl 2. Onda bu x + c nədir? Budur da x + 3-dür. Çünki x - 2, x + 2-ni yazıblar, 3-üncüsü də bizdə tapdığımız x + 3-dür. Bizimki bizim 3-ümüzdür. Onda x + c x + 3. Açıq-açıq göstər də latbələ yazın riyazi hər yazmaq fürsə x + c bərabər olmalıdı onda x + 3-ə. Burda x-lər islah gedir c = 3-ə. Və salam. Burdan c-ni 3 tapdıq. Gəl bunu silim. Çox yer tutmasın. Bura qədər çox asan idi mənim üçün bir şey yox idi. bileyim. Bir dakika. Ha. Bir kenarda yazıram ki biz C'ni 3 tapdıq. Bu qalsın bir kenarda. Şimdi digərini vurğulara ayırmaq istəyirəm. Ama bak bu C'ni 3 tapmışsa bura yazın hələ 3. 3. B'nin vurğularına bakın. X üstü gəl. 3 vur. X üstü gəl. A'dır. Yəni. Bak burada X kvadratı üstü gəl. MX üstü gəl. 3. bu xədlisini mən vuruqlara ayırsam belə olacaq x+3 vuruusunun x+6 çünki özləri məni deyiblər bunu. Onda mən burdan da görənəm ki, mən x-a -3 versəm bu ya 0a çevilir, 0, 0 da burada cavabın nə ol olsun vuraldı, ümumiyyə sağ tərəfin cavabı 0 olur. Solun da sağa bir-birinə bərabər olduysa onda bu da isə -3 verəndə 0a bərabər olmalıdır. X-ə -3 verəm, -3 kvadratı olur müsbət 9 - 3m çünki x-ə -3 yerəndə -3m burada olur -3m + 3, yəni bu sol tərəf bərabər olmalıdır 0a. Burunda -3m-yə bərabər oldu. 9 üstə qaldı 12, soldan sağa keçəndə 12 olur -12. m də bərabərdir -12-3ə böləndə müsbət 4-ə. Və salam, m-imizi də tapdıq. m-imizi də tapandan sonra gəlib burada yerinə qoycuyuq. Yəni x kvadratı üstəgəl mx üstəgəl 3 deməmişdələr. m də 4 də axı 4x üstəgəl 3. 3. Bunu da hələ Viett ilə və ya sıfıra bərabərləmə ilə və ya parçalama ilə artıq biləsi üçün bilməsi də dərsinə axıra çatmışdır vuruqlara ayıra bilərsiz. Vuruqlara ayıranda mən baxıram, 3ü 1ə vuranda -3ü, -1ə vuranda müsbət üstədir, toplayanda -4dir və əksəri müsbət 4ü götürüb lər. Mən diqqətlə baxdım. Onda bunu vuruqlara belə ocu x-3, yəni x+3 çıxılan -3 üstəgəl çevrildi. x-1, yəni ki +1. Vuruqlar oldu bunun x+3 və x+1. x+3 budusa, deməli x+1 də budur da. Yəni bir tərəfdə belə də yaza bilərsiz riyazi hər kim x = a deməli x + 1 = bərabər olmalıdır. x e, soldan sağ və ya sağdan sola keçəndə 1 - x 1 + x olur, sıfırlanır. Buradan da a-nın 1-ə bərabər olduğunu tapırıq. A var əlimizdə, m var, c var. Bizim də m + a + c cəmi soruşur. m-imiz necədir? 4, a-nı soruşub, a-mız 1-dir. c-miz 3-dür. Vabda tapmışıq 3-dür. Bunların cəmini soruşur bizdən. Bunların toplandığı cavab olur 8. 60-cı testin cavabı oldu 8. Nəhayət gəldik 61-ci testə. Demə bu şəkli tez açım. Hə. Beləm qırmızı verim. Bu bölmənin sonuncu testidir. Diqqətli olun burada da sətin bir şey deyilsin. Setin görsənər amma başa düşcəksən. Buna inanıram. Diqqətlə qulaq asın. Yolumuzda dincərin videosuna baxın. Diqqətlə qulaq asın. Dəy hündürlüyü 2 olan düzbucaqlı paralelepipedin həcmi budur bu ifadə ifadə olunub çox hədiyyə ilə ifadə olunub bu paralelepipedin eni budur olacaq tam səthinin sahəsini tapın birinciсі yadınızda saxlayıb belə e, düzbucaqlı paralelepipedin həcmini tapanda V nəyə bərabər idi a vurulsun b vurulsun c yəni n vur uzunluq vur hündürlük düzdürmü ab belə yazın biləsiz n yadınızda düşsün deyə vur uzunluq vur hündürlük hündür Düzdürmü? Bax belə yazdım Azərbaycanca. A, A B C H ilə zəbdən yox. N uzunluq, hündürlük. Həcm bu idi. E, Yadınıza düşmək üçün tam səthinin sahəsi düsturunu da yazım. S tam onu ardə yazım. Çünki bizə məna olmasa belə burada yazaram. S tam. Tam səthinin sahəsinin düsturu da belə idi. 2 * (AB + AC + BC) Yəni ki, bax bu n uzunluq, hündürlük, mlayibsinə, abisinə, bisinə, cisinə desək, 3 dənə göstəricisi var. 3 dənə göstəricisi cüt-cüt bir-birinə vurulur. Bir dəfə n-i uzunluğa, bir dəfə n-i hündürliyə, bir dəfə uzunluğu hündürliyə. Bax bu ABC, AC, BC bu deməkdir. Vurub toplayırıq və 2-yə vururuq. Bunlar artıq əncəsə bölməsində keçmişsiz keçməmişsə, keçəcəksiniz, çox asan mövzulardır. Əgər siz bunları bilirsünüzsə, buna uyğun artıq məsələyə baxanda çox rahat başa düşsüz. Çünki bax həcmi buna bərabərdir bu 2x³ - 54-ə. Mən bu 2x³ - 54-ü vuruqlara ayıracağam. Çünki bu həcm n vur uzunluq vur hündürlükdür axı. n vur uzunluq. Məndə görüm bunu vuruqlara ayırsam 3 nə vuruq yanacaqsa, deməli o 3 dənə vuruqdan biri n-dir, biri uzunluqdur, biri hündürlükdür. Ona görə də bu 2x³ - 54-ü vuruqlara ayıranda 2-ni çıxarıram ortaq vuruq kimi ötdüzə xarizə. Ötdüzəsinə qalır x³ - 27. 2x³-ü 2-nin 27 də 27-də bölür 54-də ödür. Burda 2 * x³ - 27-də bu 3-ün kubu kimi görsəm, 3-ün kubu kimi qaraladıblar. Ağ süz göründə qaralı silimlə. Burda nə olacaq? x - 3-ün x³ - 3-ün kubu da. Nə olacaq? x - 3 * burda da x-la 3 burda çıxma olduğu üçün toplaması. Cəminin nataban kvadratı, yəni x² + bunların hasili, x-la 3-ün hasili o 3x da kimiisini tapırıq. Cüc nataban kvadratı + ikinci həddin kvadratı, yəni 9. Və bu formaya düşür. Baxın, burdan da özü deyib bax mənə açıqaşki, açı açı hündürlüyü 2 olan. Deyirəm, aha, bax mən bu bu həcm göstərmirdi onsuz da, bu 2x³ + 4. Həcm də n vur uzunluq vur hündürlük deməy də axı. Bax, bunun onsuz da hündürlük olduğunu mənə demişdilər. Bax, bunlar özləri. Deməli bu hündürlükdür. Sonra deyib, deyir ki, bu olarsaq eni də ki, x - 3-dür. Ha, deməli bu x - 3 də enidir. Bax, eni Düzdür? Onda əlimdə qalan bu da uzunluğu da. Çünki n vur uzunluq vur hündürlük deməyə dəqiq n də hündürlüyü verilib. Mən vuruqla ayırdım da görürəm ki, doğrudan bunun verdinə uyğun gəlir. Yəni bax demişdi hündürlük 2x2, enlik x - 3 demişdi, x - 3. Deməli bu arada qalan bu x² + 3x + 9 da uzunluğunu göstərir. Yəni bu çoxhədli uzun bax bu çox çoxhədli enni göstərir, bu uzunluğunu, bu da hündürlüyünü. Amma əla. İndi məndən də bunun tam sahçinin sahəsini ifadə edən çoxhədliyi müəyyən edim deyir. Salam. Burda müəyyən bir ədəd almaq üçün olsun çox həddi kimi tapçı üstü cavabıdır. Siz bir dənə tətbiq edin. Düsturumuz budur, 2 * AB + AC + BC. Eyni şeyi başını bura tətbiq eləyə bilərik bu düsturu. Çünki tam səthinin sahəsini istəyir. Yazıram bax 2 vurulsun. Nə demişdi? Bunlar cüt-cüt bir-birinə vuruq. Bir dəfə bunu buna vuracağam. 2-ni vuracağam x-cuşa da birbaşa açıram. İndi x-cuşa vurduqda olur 2x x + 6 da vurdum. AB + Son bir dəfə bunu buna vurun cüt-cüt. Son bir dəfə də bunu buna vuracağıq. Kalem orada gelse tak. Şimdi ikini vuran buna olur. Buna vuranı bir başa asıram. 2x kvadratı. X kvadratına vurdum. Üstte gel 2'nin 3x'e vuran da 6x. Üstte gel 2'nin 9'a vuran da 18. Düştü mü? Üstte gel AB. Üstte gel AC. Üstte gel BC. Bir defa da de bunu buna vuracağım. Düzdür. Bak bunu. X çıkışı. X kvadratı üstte gel 3x üstte gel 9'a vuracağım. Bunlar da birbirine vuran da artık bilirik de bunu verir. X kubu çıkıyor mu? Yettini. X kubu çık 27'ni verir. Çünki a+b a yazdım, vurulsun a kvadratı a b+b kvadratı bizə nə verir? a3-b3. Bunu artıq su kimi öyrənmişik, 50 dəfə təkrarlamışıq. Bərabərdir. Tezən yazıram 2 vurulsun köçürtdüm. İndi bunları sadələşdirək. 2x kub birinci kubu yazdım, x kubunu yazdım. Yazıram da burada mən silirəm, olmazsa silmək. Mən silirəm ki, rahat bilim ki, nə gözümdən yəni nə yox. Kubla başqa şey yoxdur. Bax, x e, 2x kvadratı var, kvadratla. Bunu yazdım, 2x kvadratı. İndi x-lara baxıram. Müsbət 2x, müsbət 6x, 8x, başqa x yoxdur ki. Bunları silim. Yazım aşağıda üstə gəl 8x. Ədədlərə baxıram. -6 / 18 olur müsbət 12. 18-6 çıxılır da 12. 12-dən də çıxın, -27 də, yəni 12-sindən də mənfi, -27 gəldiyində -15 elə. Bunların hamısı sildim. Bu ədədləri bir-birinə toplandı olur -15. İndi bunu bir az da vurum açım. Çünki qalıqda 2 var axı. 2-ni də vurub açım. Çünki dik tox həddini və ya yəni da vurğuları ayırdı demirib. Bunu xəqli formasında göstərməliyəm. Burda vurğulara ayrılıb 2 vur nəsə. 2-ni də vurub salacağam bunun içə. 2-ni x³-ə vura biləndə olur 2x³, üstəgəl 2-ni 2x²-ə vura biləndə olur 4x², üstəgəl 2-ni 8x-ə vura biləndə olur 16x, x-ın 2-ni 15-i vuranda 30. Belə salam. 61-ci testin cavabı da oldu 2x³ + 4x² + 16x + 30. Hayət çibi. Əla. Məncə səbirlə getdim. Mən elə bildim ki, bu mövzunu izahını verəndə e, bezərəm, çünki orada belə uzun uzadı şeylər toxuyurlar. Çətin şey deyildi ha. O uzun uzadı mən onların hamısını göstərmək istəyirəm. Belə birbaşa həllləri deyə də bilərdim, he. amma onda nə sözümü atsəyəm ki, belə biraz zəif bilənlər tam başa düşməz mənim nə dediyim. Amma mən hər şey dedim. Mən hər şey dedim. Ki bəzi yerlərdə deyirdim ki, birbaşa ki, hə, VET çörəmindən mən bunu tapdım, sus bu sıfıra bərabər. Ki onu artıq bilməsiz, çünki biz ikinci dərsdə ki, onu göstəririk, göstəririk. Yəni onsuz da siz onu, onu bilmirsinizsə heç bu mövzuya gəlib çıxmalı deyilsiniz. Yəni bu videoya gəlməli deyilsiniz. Gedib o mövzuda tezən özünüzü möhkəmləndirib sonra bura gəlib çıxmalı idiniz. Çünki o or oranı zəif bilən bundan əvvəlki e, videodakı testləri zəif işləyən bu testləri hay hay işlə bilməz. Və salam. E, Günlük bu qədər. Video dəstlərini bəyəndisə like edə bilərsiniz, bəyməyirsə an like edə bilərsiniz. Sözünüz varsa kommentlərdə yaza bilərsiniz. İstəyir xoş söz olsun, istəyir tənqid olsun, istəyir təklif olsun. Ə e, təbii ki, hamısı da etik çərçivə və e, qorunaraq yazılsa çox xoş olar. Yəni tənqid düzə yazın, təklifiniz də yazın, amma etik çərçivəni qoruyaq. E, belə. E, bizə dəstək olmaq istəyirsinizsə, başqa formada dəstək olmaq üçün bizim komandamızın dəstəyinə qoşularaq həm özünüzə dəstək olmuş olarsınız, özünüzü təkmilləşdirirsiniz. Buraxılış imtahanlarına hazırlıq, buraxılış imtahanına hazırlıq, blok imtahanına, blok imtahana Məmlənin işə qəbul imtahanına hazırlaşan ibtidai sinif müəllimlərimiz də hərsinə qoşula bilər. Hərazəti ixtisas riyazətçində qruplar açılacaq. Məmlənin işə qəbulu üçün yəni ən azından bizim əlaqə nömrəmizə, əlaqə nömrəmizdə ekran yoxlasını saat gündüzdə görürsüz. Belə deyim 077 325 70 77. Bu nömrəyə yazaraq dərsəimizin gəlişat haqqında ətraflı şəkildə məlumat alıb dəstəyimizə qoşula bilərsiniz. Həm də dolayısıyla özünüzə dəstək olmağı alır və bizə də dəstək olunmuş olursunuz. Diqqətinizə görə çox oh, sağ olun. Sağ olun.